Dışına çıkacağız, sesi çıkarabilirsin. Не все собрались еще. Şürədin müəllim nəsə yəqin məşğuldu. Onda başlayaq. Sonra Şürədin müəllim qatılar. Deməli burada kimdən başlayırıq? Ada Hanım, merhaba, Ah. selamlar. Ben buradayım. Merhabalar. Ben dedim belki Nerede? siz burada yoksunuz. Yok, Ben. sesimi kapatmıştım Aha. sadece. Ha, Oldu. buyurun, Şurada. buyurun. Yok, buyurun siz buyurun. Yani moderatör sizsiz. Ben sadece olarak yardım yapmak istedim size. Program var da sizde, öyle mi Şurettin Bey? Program telefonda gördüm. Neyse, şey yaparız, ayarlayarız. Ben öyle gelir, hiç program da lazım değil. Kimi Evet. görseniz öyle bir. Teker teker. Tamam lazım. Şimdi kayıt başlamış mı? Devam edebiliriz mi? Beli. Kayıt Demek herkesin şeyden asılıdır yəqin. Bir dəqiqə mən IT mütəxəssisindən sor. Buyurun, ya da hanımda problem var. Ses alsın. Biz başlayabiliriz mi? Yani kayıt yapılır mı kaydı? Şahitim Hanım, kayıt var. Başlayabilirsiniz. Şahitim Hanım, zahmet Tamam. olun. Sağ ekranı biraz, kompüterin penceresini düzeltin. Ekranı biraz. Rahat sizi görebilir. Heh, güzel. Başlayabilirsiniz. Uğurlar size. Ela da Hanım, zahmet olun. Tamam. Sizi üçüncü şey söyleyeyim. Üçe. Üçe mi geçeyim? Oldu. Uğurlar. Teşekkürler. Böyle bugün demek yeni bir bilimsel elmi tedbirdeyiz. Demek Türkiye Cumhuriyeti'nin 100. yılı ve 2023 Haydar Aliyev yılı. Yani Haydar Aliyev ili kapsamında, ahatesinde gerçekleştirdiğimiz Haydar Aliyev ve Türkiye adlı uluslararası
multidisipliner bilimsel simpozyuma, ilmi tedbire iştirak ediriz. Demek ki bendeki program dediğim kimi telefonda vardı. Ama şey yaparız. Burada iştirakçıları ben görürüm. Demek ki doçent doktor Sabah Namaz sonra şimdi Pervane sonra Azade Guliyeva Naibe Şemsiyeva şimdi burada ismi yazılmamış Yasemin Özen Arzu soy isimlerinizi okuyabilirim. Hoş değil. Ha. Demek Gulina Eşenkulova tamam. Burada S2 yazılmış o şimdi bilmiyorum. Bende görünen bunlardı. Demek biz bununla da bugünkü oturumumuza, sesyonumuza başlayabiliriz. Reglament ne diyeyim size? Yani özünüz bilirsiniz. Çok dayandırmak da istemiyorum ama bir 15 dakikanı aşmasın. 10-15 dakikada bunu toparlayalım diyelim. Ve onsuz da yayınlanacak, saklanacak. Oradan dinleyebiliriz. Ve sorularımız olursa bunu sona saklayalım. Sorularımızı yani beraberce tartışalım, beraberce müzakere edelim. Bazı problemler olursa, sorun meseleler olursa bu şekilde demek ki bir de danışanlar haricinde başkalarının sesi durdurmasını isteyeriz. Daha çok ses temiz alınsın diye bu manada başlayabiliriz. Birinci kim var burada? Demek ki benim listemde olanlar illa da Ekin aktif de yok. Neyse burada olanlardan giderim. Onda doçent doktor Seba Namaz olan mı? Ha, buyurun. Sesinizi açın. Hoş gördük her birinizi. Bugünkü sempozyumda görmekten her birinizi bir arada görmekten çok şadım. Bugünkü məruzəm yaradıcı şəhərlərdə ədəbiyyatın rolu barəsindədir. Kreativ iqtisadiyyatın yaranması müxtəlif elm sahələrinin birgə fəaliyyəti üçün şərait yaratdı. Getdikcə inkişaf edən və qloballaşmanın təsiri ilə dünyaya yayılan kreativ iqtisadiyyatda yaradıcı şəhərlər də formalaşmağa başladı. Urbanizasiyanın inkişafı bu baxımdan yeni iqtisadiyyatın yaranmasına təkan verdi. Kreativ iqtisadiyyat yaradıcı sinifin inkişafı və iqtisadiyyatda rolunu artırmaq yönündə sürətlə irəlilədi. Eyni zamanda yaradıcı sinifin formalaşdığı dəyər iqtisadiyyatın böyüməsinə də bu bir təkan oldu. İnsan bacarığı və texnologiyanın çağdaş dövrümüzdə iqtisadi faydası da beləliklə artmağa doğrudur. Yaradıcı şəhərlərin artan rolu məşğulluğun təmini və turizmin inkişafı üçün olduqca önəmlidir. Müasir zamanda yaradıcı şəhərlərin iqtisadiyyatda önəmi getdikcə artmaqdadır. Fərqli elm sahələrinin iqtisadiyyatla qarşılıqlı fəaliyyəti yeni iqtisadi sahələrin yaranmasına səbəb olur. Hal-hazırki dönəmdə ədəbiyyatın, mədəniyyətin bu baxımdan iqtisadiyyata müsbət təsirləri güclənməkdədir. Son dövrlərdə ədəbiyyatın istər yaradıcı sinifin yaranmasına təsiri, istər turizmin inkişafına töhfəsi, istər yaradıcılığa təşviqi, istərsə də kreativ iqtisadiyyatın inkişafında rolu ümumən ədəbi düşüncənin inkişafına təkan olmaqdadır. O baxımdan UNESCO tərəfindən yaradılan Yaradıcı Şəhərlər Şəbəkəsi 7 tematika üzrə qruplaşdırılmışdır və bu tematikadan birini də məhz ədəbiyyat təşkil edir. Yaradıcı Şəhərlər Şəbəkəsinə ədəbiyyat üzrə üzv olan şəhərlərdə ədəbi fəaliyyətlərin təşkili, yaradıcılığın təşviqi cəhətdən olduqca önəmlidir. Get-gedə Yaradıcı Şəhərlər Şəbəkəsinə üzv olan şəhərlərin sayı da artmaqdadır və indi dünyanın 90 ölkəsindən 300 şəhər Yaradıcı Şəhərlər Şəbəkəsinə üzvdür və onların arasında
duyuran haldır ki, üç Azərbaycan şəhəri də var. Ədəbiyyatın kreativ iqtisadiyyatda rolunu nəzərdən keçirəndə, yaradıcılığın təşviqi ilə bərabər bir neçə yaradıcı sənayenin inkişafı üçün xammal rolunu da biz qeyd edə bilərik. Belə ki, nəşr, musiqi, film, yaradıcı sənayelər üçün xammal bazasıdır. Azərbaycanın tarixən yaradıcılıq mərkəzlərindən biri olması ədəbiyyatın inkişafına da mühüm təsir göstərmişdir. Nizami, Nəsimi, Füzuli, Sabir, Cəlil Məmmədquluzadə və başqa çox sayıda da qüdrətli ədəbi simaları olan Azərbaycanda kreativ iqtisadiyyatın inkişaf perspektivləri də son dərəcə böyükdür və bu perspektivlər hal-hazırda reallaşmaqdadır. Yaradıcı şəhərlər yaradıcı sinifi təşkil edən yüksək texnologiyalı sənayelərin inkişaf etdiyi və təhsilin kifayət qədər çox tərəqqi etdiyi şəhərlərdir. Kreativ iqtisadiyyatın yaranması elmi ədəbiyyatlarda ona müxtəlif yanaşmaların formalaşması ilə nəticələnmiş oldu. Və kreativ iqtisadiyyatda daha çox üç yanaşma, yaradıcı sinif, yaradıcı sənayelər və yaradıcı şəhərlər prioritetdir. Yaradıcı şəhərlər yanaşması deməli Landry tərəfindən ilk olaraq irəli sürülmüşdür və Charles Landry'nin irəli sürdüyü bu yanaşmada yaradıcı şəhərlərin bir sıra xüsusiyyətləri göstərilmişdir. Hansı ki, orada sənətçilərin, elm adamlarının, işçilərin və ustaların yaradıcı işə sadəcə özlərini deyil, eyni zamanda bütün vətəndaşları yaradıcı fəaliyyətlərinə daxil etmələri gərək bilinmişdir və beləliklə mədəni mal və xidmətlərin istehsalı təşviq ediləcək, fabrik və ofis mühiti daha da yaxşılaşacaq. Universitetlər, texniki məktəblər, tədqiqat institutları, teatrlar, kitabxanalar ilə bir şəhərdəki elm və sənətin yaradıcı fəaliyyətini dəstəkləyən mədəni idarələr də yaradıcı dəstək infrastrukturu olaraq fəaliyyət göstərməlidir. Ətraf mühit siyasəti bu baxımdan çox önəmlidir. Ətraf mühit siyasəti, tarixi mirası və şəhərin içində olan mühiti də bu vəsilə ilə qorunmuş olur və nəticədə vətəndaşların yaradıcılığını və həssaslığını da inkişaf etdirir. Bir şəhər yaradıcı bölgəni dəstəkləyən və davamlı iqtisadi təmələ də ilk növbədə sahib olmalıdır. Ümumi qeyd etsək, bunları nəzərə alaraq, kreativ şəhərlər dəyişkən firmalar arası şəbəkələr və əmək bazarı kimi istehsal sahələrində təşkil olunur. Kreativ şəhərlər gələcək iqtisadiyyatın gücünü də artırmaq əzmindədirlər. Ona görə də müxtəlif tematikalar üzrə ixtisaslaşmalar gedir və bunlar inkişafa doğrudur. Və kreativ şəhərlərin tərəqqisi yaradıcı sənayenin də inkişaf tempini artırır. Beləliklə, ümumilikdə yaradıcılığın inkişafı da bu vəsilə ilə inkişafı prosesi də başlamış olur. Digər tərəfdən, yaradıcı şəhərlərin inkişafı iqtisadi inkişafa da bilavasitə təsir göstərir. Müxtəlif mədəniyyətlərin qorunması və şəbəkələşməsi yaradıcılığın təşviqi üçün bu baxımdan 2004-cü ildə UNESCO tərəfindən yaradılmış olan yaradıcı şəbəkələr, şəhərlər şəbəkəsi 7 tematika üzrə ədəbiyyat, dizayn, sənətkarlıq və xalq sənəti, film, musiqi, media sənəti, qastronomiya və bu kimi yəni şəkildə tematika üzrə qruplaşdırılmışdır və bu tematikaların hər birinə daxil olan şəhərlər arasında beynəlxalq əməkdaşlığı hədəfləyən yaradıcı şəhərlər şəbəkəsi davamlı inkişaf və mədəni irsin qorunmasındakı fəaliyyətləri də eyni zamanda dəstəkləməkdədir. Yaradıcı şəhərlər şəbəkəsinə üzv şəhərlərə biz onların yəni sayına nəzər saldıqda inkişaf etmiş infrastruktur və turizm potensialının olduğunu da görmüş oluruq. Barcelona, Milan, Praga, Pekin, Roma və başqa şəhərlərin inkişaf etmiş turizmə sahib olduqları hər kəsə bəllidir və onlar yaradıcı şəhərlər şəbəkəsinin tərkibində öz fəaliyyətlərini daha da artırmaqla davamlı turizmə də nail olmuşlar. Azərbaycanda 2017-ci ildə sənətkarlıq və xalq sənəti tematikası üzrə Şəki, 2019-cu ildə
ildə dizayn tematikası üzrə Bakı, 2021-ci ildə isə qastronomi tematikası üzrə Lənkəran Yaradıcı Şəhərlər Şəbəkəsinə üzv olmuşdum. Bəs ədəbiyyatın iqtisadiyyatdakı artan rolu bu kontekstdə hansı baxımdan özünü göstərir? İnsanın, cəmiyyətin hiss və duyğularını obrazlı şəkildə ifadə edən söz sənəti sayılan ədəbiyyat, insanların tələblərini həm şifahi, həm də yazılı mətnlərlə ödəyir bilirik ki. Və bu baxımdan yazı mətnləri olmadan ədəbiyyatın olması da mümkünsüzdür. Və yazılı mətnlərin yaranması ilə formalaşan ədəbiyyat, daha sonra yazılı mətnlərdə olan ədəbi əsərlərin dildən dilə keçməsi nəticəsində şifahi formaya çevrilmiş atalar sözləri və məsəllər kimi işlənməyə başlamışdı və yazılı mətnlərdə qorunan ədəbi irs hər zaman insanların da marağına səbəb olmuşdu. Ədəbi irsə əsaslanan tədbir və festivalların təşkili, ətrafdan turizm axınının yəni gəlməsinə, turizm axınına şərait yaratmışdı, turistlərin gəlməsinə səbəb olmuşdur və beləliklə ədəbiyyatın iqtisadiyyatda gəlir yaratma mexanizmi də işə düşmüşdür. Kreativ iqtisadiyyatın yaranması ilə ədəbiyyat və ədəbi miras beləliklə əsas faktora çevrilmişdir və kreativ sənayelərdən olan musiqi, film, nəşr işi bu baxımdan ədəbiyyatdan bəhrənərək iqtisadiyyata da yeni dəyər qazandırmış olur. Ədəbi miras və ədəbiyyatı təmsil edən nümayəndələr kreativ şəhərlərin formalaşmasında iştirak edirlər. Bədii yaradıcılığı kreativ iqtisadiyyatda önəmi artdıqca yaradıcı sənayelərin də inkişafında müsbət tendensiyalar özünü göstərir və bu yaşantılara biz şahidlik edə bilirik. UNESCO-nun 2004-cü ildə yaratdığı Yaradıcı Şəhərlər Şəbəkəsinin tematikalarından biri də qeyd etdiyimiz kimi ədəbiyyatdır və ədəbiyyat tematikası üzrə ədəbiyyat şəbəkəsini formalaşdıran UNESCO-nun bu baxımdan 7 meyarı vardı. Birinci, redaksiya təşəbbüslərinin və nəşriyyatların keyfiyyəti, kəmiyyəti və müxtəlifliyi. İbtidai və orta məktəblərdə, eləcə də universitetlərdə yerli və xarici ədəbiyyata yönəlmiş təhsil proqramlarının keyfiyyət və kəmiyyəti. Üçüncü, ədəbiyyatın, dram və poeziyanın ayrılmaz rol oynadığı mühitlər. Digəri, yerli və xarici ədəbiyyatın qorunması, deməli, təbliği və yayılması ilə məşğul olan kitabxanalar, kitab evləri, dövlət və özəl mədəniyyət mərkəzləri, müxtəlif milli dillərdən və xarici ədəbiyyatdan ədəbi əsərlərin tərcüməsi sahəsində nəşriyyat sektorunun fəaliyyəti, ədəbiyyatın təbliğində və ədəbi məhsullar bazarının gücləndirilməsində müxtəlif media vasitələrinin, o cümlədən yerli medianın fəal iştirakı. Ədəbiyyat tematikası üzrə üzv olan şəhərlər göstərilən meyarlara uyğun şəkildə fəaliyyətlərini təşkil edirlər və sözü gedən sahənin kreativ şəhərlərdə önəmi artdıqca ədəbi turizmin inkişafında artım meyilləri özünü göstərir və bu meyillər həm də yəni ciddi marağa səbəb olur. Ədəbi turizm təkcə bədii ədəbiyyat yazılarından qaynaqlanmırdı təbii ki, həm də müəllifin real həyatın tərəflərini görmək istəyindən də yaranmış olurdu. Və nəticə olaraq onu qeyd etmək istəyirəm ki, mədəni ədəbi miras ölkələrin mənəvi xəzinəsidir və bu xəzinənin qorunması, gələcək nəsillərə yetərincə ötürülməsi olduqca önəmlidir. Çeşitli mədəniyyətlərin fərqli zövqlərə xitab etməsi, mənəvi sərvətin maddi qazanc yaradan sahələrin inkişafına təsir etməsi ilə nəticələnir və turizm bu baxımdan çağdaş dönəmdə xüsusi önəm kəsb edir. Turist axını mədəni irsin yerləşdiyi məkan üçün də gəlir formalaşdırır və bu da əhalinin rifah halını artırmış olur. Ədəbi turizmin inkişafı üçünsə təkcə ədəbi əsərlər kifayət deyil, həm də ədəbi fəaliyyətlə məşğul olan müəlliflərin real həyatın tərəflərini görmək istəyi əsasdır. Və beləliklə, keçmişdən günümüzə dək göstərilənləri muzey fəaliyyəti ilə əlaqələndirib sərgiləmək də mümkün olur. Və nəhayət, ədəbi tədbir və festivalların təşkili, kitab oxumaq vərdişlərinin yaranmasının, nəşr yaradıcılığının təşviqi getdikcə ədəbi turizmin inkişafını da ümidliyik ki, sürətləndirəcək. Turizmdə, kreativ iqtisadiyyatda yaradıcı şəhərlərin daha da inkişafının artmasında iqtisadi artım da mühüm vasitəyə çevrilmişdir.
öyrənmiş olacaq. Və ədəbiyyat tematikası üzrə şəhərlərin hesabatlarına baxdıqda da biz BMT-nin bir çox məqsədlərinin gerçəkləşməsində ədəbi fəaliyyətlərin də rolu olduğunu görmüş oluruq və buradan belə bir qənaət hasil olur ki, ədəbiyyat günümüzdə iqtisadiyyatla birgə fəaliyyət göstərərək davamlı iqtisadi artıma da müsbət təsir edə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sizə təşəkkür ediriz Səbah xanım, Səbah müəllim. Demək, mən bildiyimə siz Gəncə Universitetindənsiz, eləmi? Bəli, bəli, Təşəkkür gəlin. ediriz. Hər kəsə bizdən də salamlarımız var. Çox maraqlı, önəmli bir mövzuydu. Yəni, ədəbi turizm. Doğrudan da artıq günümüzün nəyəsə diqqət yetiriləsi sahələrindən birisidir. Mən sevinirəm ki, Azərbaycanda bu mövzuya, bu sahəyə də böyle dikkat getirilir. Uğurlar arzuluyorum, başarılar diliyorum. Teşekkür ederim. Sağ olun. Demek ki, bana program geldi. Ne program üzere gider, de hiç kimin hatırına değmesin. Demek ki, burada Qasımova pervane. Burada mı? Pervane yazdı. Bəli, burada. Yok. Ha, Qasımova pervane. Ha, siz de başlayabilirsiniz. Bildiğim siz de Azərbaycan Dövlət Pedagoji Bəli. Universitetindənsiniz. Buyurabilirsiniz, mövzumuzu açıklayın ve yine xahiş edirəm, Sabah müəllimə çok güzel yaptı. Yani 10-15 dakika içerisinde tamamlayabilirsiniz. Aha, Buyurun. oldu. Mən də hər birinizi salamlayıram. Xoş gördük. Hər birinizə uğurlar arzulayıram. Konfransda iştirak etdiyimə görə çox şadam. Mövzum Heydər Əliyevin Azərbaycan dilinin qorunmasına və inkişafına verdiyi dəstəkdir. Azərbaycan dilinin qədim və zəngin tarixi ənənələri, müxtəlif dil farkları, inkişaf etmiş qrammatik, leksik, fonetik sistemi, əhatəli və çoxşaxəli üslubları vardır. Ana dilimizin bugünkü səviyyəyə yüksəlməsində xalqımızın mənəvi təkmilləşməsi və zənginləşməsi, məntiqi, bədii və elmi düşüncəsinin formalaşması xüsusi əhəmiyyət daşımışdır. Ana dilinin inkişafı və səviyyəsinin artırılması bir toplumun intellektual və mənəvi potensialının göstəricisidir. Azərbaycan dilinin zirvələrə yüksəlməsi və beynəlxalq nüfuz əldə etməsi çoxsaylı amillərlə əlaqədardır. Həmin amillər sırasında aşağıdakıları göstərmək olar. Dilimizin dil farkları ilə zənginliyi, ahənglər səslənməsi, sadəliyi və şirinliyi. İkincisi, bu dili təbliğ edən, yayan güclü siyasi, fəlsəfi və bədii əsərlərin ərsəyə gətirilməsi. Üçüncü, dilimizin canlı təbliğatçısı olan istedadların hər zaman olması. Dördüncü isə dilimizin inkişaf etdiyi və yayıldığı tarixi, coğrafi, mühit və s. çox önəmli faktorlardır. Heydər Əliyev Azərbaycan dili ilə bağlı dilçilik görüşləri və tədqiqatları ilə tanınan bir liderdir. O, dil siyasəti, dil quruculuğu, dil mədəniyyəti, yazı və əlifba, üsluplar kimi ən müxtəlif dil sahələrindəki mövzulara böyük diqqət ayırmışdır. Heydər Əliyevin liderliyi dövründə Azərbaycan dilinin möhkəmləndirilməsi və qorunması sahəsində görülən fəaliyyətlər nəticəsində Azərbaycan dilinin özəlliklərini təsbit edən 1995-ci il Azərbaycan Konstitusiyası qəbul edilmişdir. Bu konstitusiya Azərbaycan dilini dövlət dili kimi təyin edir və bu dilin ölkənin rəsmi dili olduğunu bəyan edir. Bu, Heydər Əliyevin Azərbaycan dilinin möhkəmləndirilməsi üçün etdiyi işlərin və siyasi tərəfdarlığın bir nümunəsidir. Azərbaycan konstitusiyasında Azərbaycan dilinə verilən mühüm bir statusdur və bu, dilin tarixinin, mədəniyyətinin və inkişafının dövlət səviyyəsində tanınmasına işarə edir. Heydər Əliyev 6 noyabr 1996-cı ildə Türk dünyası yazıçılarının 3-cü qurultayındakı tarixi nitqində mənəvi sərvətlərin və dilin qorunması ilə bağlı fikirləri çox əhəmiyyətlidir. Bu nitqində Heydər Əliyev söz dünyası, söz sərraflarının, şairlərin və yazıçıların ədəbi və dil məsələlərindəki rol və təqdirini vurğulayır. Hər bir xalqın milliliyini, mənəvi dəyərlərini, mədəniyyətini yaşadan, inkişaf etdirən onun dilidir. Dilimizi isə yaşadan, zənginləşdirən, inkişaf etdirənlər şairlərimiz, yazıçılarımız olmuşdur. Biz adətən böyük tariximiz haqqında, xalqımızın böyük mədəniyyəti haqqında danışarkən, birinci növbədə onların yaratdıqları bədii əsərlərə,
şairlərimizin, yazıçılarımızın əsərlərinə istinad edir, bunları nümunə gətirir və təbliğ edərək eyni zamanda öz tariximizi, mədəniyyətimizi təbliğ edirik. Heydər Əliyevin bu fikirləri konkret tarixi şəxslərin yad edilməsi məqamlarında daha konkret formada açıqlanır. 20-ci əsrin ikinci yarısında Azərbaycan dilinin hər tərəfli inkişafı və dilin beynəlxalq arenada daha geniş tanınması Heydər Əliyevin müstəsna liderliyi sayəsində baş vermişdir. Ulu Öndər Azərbaycan dilinin tarixi, mədəni və ədəbi varlığının qorunması və inkişafına böyük diqqət ayırmış və bu sahədə çox böyük uğurlar qazanmışdır. Heydər Əliyev hər zaman Azərbaycan dilinin həyatda qalmasına və qorunmasına dair tədbirlər görmüş və təhsil müəssisələrində Azərbaycan dilinin tədrisi gücləndirilmiş, dilin inkişafına dəstək proqramları təşkil edilmişdir. 1995-ci il oktyabrın ayının 31-də Azərbaycan Respublikası Etnografiya və Arxeologiya İnstitutu təşkilatçılığında Azərbaycan dilinin müzakirəsinə həsr olunmuş müşavirə adlı bir tədbir keçirilmişdir. Heydər Əliyev həmin tədbirdə müzakirələrin hər birində yaxından iştirak etmiş və özünün düşüncələrini çox yığcam formada bu cür ümumiləşdirmişdir. Ana dilinin adi müasir ictimai düşüncə üçün tamamən aydın olmalıdır və arxaik səciyyə daşımalı deyil. Dilin xalqların və ölkələrin adında məntiqi əlaqə olmalı və o bir-birini təsdiqləməlidir. Milli mənlik qürur və milli müstəqillik zədələnməməlidir. Heydər Əliyevin işlətdiyi cümlələr, ifadələr, sözlər, ən qəliz fikirləri adi, çox sadə sözlərlə çatdırması, qarşısındakının fikri qavramasına əmin olması, ifadəyə və sözə xüsusi məna verməsi, bir mətləbə təkrarən qayıtması, sözün və ifadənin təkrar edilməməsi, sözlərin və cümlələrin sıralanması onun əsas silahıdır. Onun effektiv dil üslubu və mətnləri insanların marağını cəlb edir və onların fikirlərinə və hisslərinə təsir edir. Ümummilli lider xüsusilə gənclərlə görüşlərdə milli mədəniyyət, milli dil, tarix və milli sərvət haqqında dərin və məzmunlu mətləblərin açılmasına və bu fikirlərin təbliğatına çox əhəmiyyət verirdi. Çünki gənclər ölkənin gələcəyi və milli mədəniyyətin daşıyıcıları olacaqları üçün onlara milli mədəniyyətin və dilin dəyərini və önəmini öyrətmək əhəmiyyətli bir vəzifədir. Heydər Əliyev 1994-cü il 14 sentyabrda birinci kurs tələbələriylə görüşdə vurğulayıb ki, xalqımız cəmiyyətimiz üçün gərəkli olmaq gənclər üçün böyük şərəfdir. Bizim hamımızın bir vətəni var, bu Azərbaycan dövlətidir. Azərbaycanlı hər yerdə yaşaya bilər, ancaq Azərbaycanlığını, öz dilini, dinini, milli ənənələrini unutmamalıdır. Onun qəlbi daimi doğma Azərbaycanla bir vurmalıdır. 18 iyun 2001-ci il Azərbaycan xalqının tarixində mühüm bir tarixi anı qeyd edir. Bu tarixdə Heydər Əliyev Azərbaycan dilinin təbliği, işinin təkmilləşdirilməsi haqqında müstəsna dəyəri olan bir fərmana imza atdı. Bu fərman Azərbaycan dilinin dövlət işlərində daha da çox tətbiq edilməsinə və dilin inkişafına böyük diqqət yetirməyə kömək edir. Dilin möhkəmləndirilməsi və dövlət tərəfindən dəstəklənməsi milli mədəniyyətin və kimliyin qorunmasına və inkişafına dəstək verir. Bu tarixi an Heydər Əliyevin Azərbaycan dilini möhkəmləndirilməsi üçün göstərdiyi məsuliyyətini və diqqətini təsdiq edir. O həmçinin 4 iyul 2001-ci ildə Azərbaycan Respublikası Dil Komissiyasının təşkilinin təsdiq edilməsi haqqında sərəncamı imzalamışdır. 9 avqust 2001-ci il tarixində Azərbaycan əlifbası və Azərbaycan dil gününün təsdiq edilməsi haqqında fərman vermişdir. Heydər Əliyevin bu fərmanlar və sərəncamlarını verməsi onun Azərbaycan dilini qorumağa, möhkəmləndirməyə və inkişaf etdirməyə verdiyi böyük bir diqqətin və məsuliyyətin təzahürüdür. Nə yaxşı ki, Azərbaycan dili bütün tələblərə cavab verir. Daha doğrusu, onun böyük potensialı imkan verib ki, o artıq dünya dilləri içərisində öz layiqli yerini tutmuşdur. Sözlər də böyük öndərimizə aiddir. Ulu öndər Heydər Əliyev Azərbaycan dilini sadəcə bir ünsiyyət vasitəsi kimi görməyən, həm də qədim tarixi, zəngin mədəniyyəti və müasir dünyada müəyyən bir ictimai mədəniyyəti mövqeyi olan bir xalqın milli sərvəti olaraq yanaşırdı. 4 illik müasir Azərbaycan dili dərsliyinə dövlət mükafatının verilməsi Heydər Əliyevin Azərbaycan dilinə olan böyük qayğısının və bu dilin möhkəmləndirilməsi üçün gördüyü çalışmaların bir təzahürüdür. Bu dərslik Azərbaycan dilinin qrammatika, leksika, fonetika və üslubunu müasir və uyğun bir şəkildə təqdim edir və dilin inkişafına və tarixinə dəyərli məlumatlar təqdim edir. Heydər Əliyev dilin möhkəmləndirilməsi və tarixin təbliğinin əhəmiyyətini daima qeyd edirdi və bu dərslik bu məqsədləri həyata keçirmək üçün əhəmiyyətli bir addımı təşkil edir.
Bu dərslik dilin quruluşu və inkişafı, əlifba və üslubu və sair mövzular kimi əhəmiyyətli məsələlərə dair ətraflı və təkmilləşdirilmiş məlumat təqdim edir. Heydər Əliyev mətbuatın milli dili qorunması və inkişafında daha da möhkəmləndirilməsi üçün mətbuata tövsiyələr verirdi. O mətbuatı Azərbaycan dilinin düzgün ifadəsini təşviq etməsi, dilin və əlifbanın düzgün öyrənilməsini və təbiiliyinə kömək etməsi üçün böyük bir potensiala sahib olduğunu vurğulardı. Heydər Əliyev televiziya və media tərəfindən aparıcıların sözlərin və ifadələrin düzgün tələffüz edilməsini vurğulayaraq dilin cazibədar və aydın olmasının əhəmiyyətini qeyd edirdi. Azərbaycan dili müxtəlif etnik qrupların bu bir arada yaşadığı məkan, sosial və kommunikasiya vasitəsi kimi fəaliyyət göstərir. Bu da Azərbaycan dilinin ana dili kimi tərəqqi etməsinə və geniş yayılmasına səbəb olur. Azərbaycanın dilinin birləşməsində böyük bir rol oynayan faktorlardan biri də təhsil sistemidir. Respublika təhsil müəssisələrinin bir çoxu Azərbaycan dilində təhsil verir və bu, müxtəlif etnik qrupların dili olaraq dilin öyrənilməsini təmin edir. Bu sayədə digər etnik qrupların üzvləri Azərbaycan dilini ikinci ana dil kimi öyrənə bilirlər və bu dil gündəlik həyatlarında, iş yerlərində və kommunikasiyalarda istifadə edilir. Bu tərəqqinin nəticəsində Azərbaycan dilinin digər etnik qrupların arasında bir birləşdirici vasitə kimi çıxış etməsi və respublika içində vahid bir dil kimi qəbul edilməsi əhəmiyyətli bir məsələdir. Bu, respublika daxilində birlik və mədəniyyət birləşməsinin təminatıdır və Azərbaycanın birləşmiş bir toplum kimi fəaliyyət göstərməsinə yardım edir. Əlbəttə ki, bu sahədə işlərin həyata keçirilməsində Heydər Əliyevin böyük təşəbbüsləri olmuşdur. Himn, ger, bayraq kimi də dil milli birliyinin və Azərbaycan dövlətçiliyinin göstəriciləridir. Onlar Azərbaycan xalqının birliyini, tarixinin və mədəniyyətinin möhkəmləndirilməsini və dövlətin maraqlarının qorunmasını təmin edir. Bu simvollar, bu milli mədəniyyətin, tarixin və mənəviyyətin bir təzahürüdür. Hər bir vətəndaşın bu simvolların əhəmiyyətini anlamağa, hörmətlə qarşılamağa və möhkəmləndirməyə, kömək etməyə öyrənməsi vacibdir. Azərbaycan dilinin varlığı milli mədəniyyətin və tarixin qorunması və inkişafı üçün əhəmiyyətli bir amil olmuşdur. Bu dil Azərbaycan xalqını gələcək nəslinə milli mədəniyyətin, tarixin, dini və ədəbiyyatın təbliğini aparmağa kömək edir. Heydər Əliyev Azərbaycan diline çok büyük bir qayğı ve dikkatle yanaşmıştır. Onun Azərbaycanın milli dilini möhkəmləndirilməsi ve korunması sahəsindəki tərəddüdü ve məsuliyyəti yüksək idi. O verdiği bütün qərarların, o cümlədən de dilin inkişafı ve korunması ile bağlı olan qərarların reallaşması için hem şərait yaradırdı, hem de o işlere ciddi nəzarət edirdi. Bir xalqın öz dilini itirməsi, onun mədəniyyətinin və kimliyinin qorunmasını və inkişafını təhlükə altına qoyur. Bu səbəbdən öz dilini qorumaq və inkişaf etdirmək hər bir milli cəmiyyətin özünü möhkəmləndirməsi və dayandığı kimliyi qorumaq üçün əhəmiyyətli bir məsələdir. Heydər Əliyev Azərbaycan dili möhkəmləndirilməsinə və qorunmasına çox böyük diqqət verərək bu əhəmiyyəti vurğulayırdı. İzninizlə burada bitirirəm. Təşəkkür edirəm hər birinizə, diqqətinizə görə. Biz size teşekkür ederiz Çok Ferhan. sağ Demek olun. ki doğrudan da bizim Azerbaycancılığımızın en büyük atributu ile dilimizdir, Azerbaycan Evet. dilidir. Ve milli önderimizin de buna hususuyla dikkat getirmesi tabiidir, Evet. mantıklıydı. Teşekkür ederiz size. Çok sağ Başarılar olun. diliyoruz. Teşekkürler. Çok Demek sağ olun. nöbeti Cəfərzadə Risale. Burada mı? İsmini görmürüm. Həsənova Yeganə. İsmini görmürüm. Sonra Şəmsiyeva Naibə. Burada göründü. Evet, var burada. Naibə Hanım buyurabilirsiniz. Naibə demek ki siz de neredesiniz? Siz kendinizi de təqdim edebilirsiniz. Mövzumuza başlayabilirsiniz. Bir 10 dakika civarında, 10 dakika radelerinde bitirmenizi tavsiye edelim. Teşekkür ederim hürmetli Buyurun. moderatörümüz. Her birinizi selamlayıram, hürmetli konferans iştirakçıları ve konferansın içinde sizlere uğurlar arzuluyorum. Deməli, ben burada Heydər Əliyev adına her bir institutu təmsil edirəm. Mövzumun Azərbaycan dilinde adı Heydər Əliyev, müasir Azərbaycan dövlətçiliyi Heydər Əliyevin siyasi baxış müstəvisində. İngilis dilinde ise ad Modern Azərbaycan Statute in Political View Heydər Əliyev. Deməli,
Ümumiyyətlə, Heydər Əliyev elə bir tarixi şəxsiyyətdir ki, onun apardığı siyasət, Azərbaycan dövlətçiliyinin irəliyə doğru çəkilməsi ilə bağlı həyata keçirdiyi fəaliyyətlər faktiki olaraq günlərlə danışılsa da, cilt-cilt bununla bağlı kitablar yazılsa da, bəlkə də bunu ifadə etməyə yetməz. Amma mən onun sadəcə müəyyən bir məqamını burada öz yazımda vurğulamağa çalışmışam. Yəni Heydər Əliyevin hakimiyyətə gəldiyi ilk dövrlərdə Azərbaycan dövlətçiliyi üçün həyata keçirdiyi ardıcıl və məqsədyönlü fəaliyyət haqqında müəyyən fikirlər qeyd etmişəm burada. Deməli, yazım belə başlayır. Zaman-zaman tarixin sərt sınaqlarından keçmiş Azərbaycan dövlətçiliyi növbəti belə bir sınağı 20-ci əsrin sonlarında yaşadı. Yəni bilirsiniz ki, təqribən 72 ildən artıq bir dönəmdə Azərbaycan seri kimi böyük bir nəhəng imperiyanın təcavüzünə məruz qalmışdı və onun təsir altına düşmüşdü. Və məhz ötən əsrin 90-cı illərin əvvəllərində keçmiş serinin süquta uğraması bu nəhəng xalqlar həbsxanasında işğalçılıq siyasətinin qurban olmuş xalqların ayağa qalxaraq öz milli dövlətçiliklərini bərpa etmələri ilə nəticələndi. Bu xalqların içərisində təbii ki, Azərbaycan xalqı da vardı. Uzun bir müddət ərzində, təqribən 70 ildən artıq bir müddətdə ittifaq hakimiyyətinin əsarətində olan Azərbaycan xalqı 1991-ci ilin oktyabrında digər xalqlarla birlikdə 20-ci əsrin 20-ci illərinin əvvəllərində itirdiyi dövlət müstəqilliyini yenidən bərpa etmək şansı kazandı. Lakin çox təəssüf ki, bir sıra obyektiv və subyektiv səbəblərdən xalqımızın qarşılaşdığı obyektiv, o cümlədən də xalqımızın qarşılaşdığı obyektiv tarixi şərait ona bu qiymətli neməti doya-doya dadmağa imkan vermədi. Məhz bu dövrdə cəmiyyətin digər sahələrində olduğu kimi dövlət idarəçiliyində də kifayət qədər ciddi problemlər yaranmışdı. Təbii ki, burada hakimiyyətdə olan müxtəlif yetkililərin sərişdəsizliyi ölkəni xaosa sürükləməkdə, Azərbaycanın gələcəyini böyük bir sual altında almaqda idi. Ölkə daxilindəki vətəndaş müharibəsi dərəcəsinə yüksəlmiş qarşıdurmalar, pərakəndəlik, separatizm meyilləri nəinki dövlət müstəqilliyimizi, hətta bütövlükdə milli varlığımızı belə, Azərbaycan adını belə tarix səhnəsində itirməyi birbaşa hədəf almışdı. Azərbaycan o dövrdəki hakimiyyətinin siyasi səbatsızlığı, səriştəsizliyi bir tərəfdən, ölkənin daxilindəki bəzi antimilli Rusiya pərəst qüvvələrin, İran pərəst qüvvələrin xalqa zidd mövqeyi isə digər tərəfdən vəziyyəti daha da mürəkkəbləşdirmiş, ölkədə faktiki olaraq hakimiyyətsizlik və xaos böhranının yaşanmasına gətirib çıxarmışdı. Digər tərəfdən təcavüzkar Ermənistanın ölkəmizə qarşı tarixi ərazi iddiaları ilə müşayiət olunan dənizdən dənizə Ermənistan yaratmaq iddiasının davamı kimi meydana çıxan Qarabağ problemi də o biri yandan Azərbaycanın başı üzərində qara buludların sılaşmasına gətirib çıxarmışdı. Arda-arda Azərbaycanın tarixi torpaqlarının Ermənistanın beynəlxalq havadarlarının dəstəyi ilə işğala məruz qalması ölkədə kütləvi qaçqınlar ordusunun və dolayı yolla da böyük sosial-iqtisadi problemlərin meydana çıxmasına gətirib çıxarmışdı. Bütün problemlər isə Azərbaycanın böyük məhrumiyyətlər hesabına əldə etdiyi dövlət müstəqilliyini dönməmək üzərə itərmək təhlükəsi ilə üz-üzə qoymuşdu. Günü-gündən bu təhlükənin miqyası böyüyür. Azərbaycanın xarici düşmənlərinin sayəsində ölkəmiz beynəlxalq aləmdə də artıq nüfuzunu itirirdi. Bununla barışmaq istəməyən Azərbaycan xalqı ölkəni düşdüyü bu xaosdan qurtarmaq üçün hakimiyyətə xalqımızın müdrik lideri, dahi siyasətçi Heydər Əliyevi dəvət etdi. Çünki belə bir vəziyyətdən çıxış yolu axtaran Azərbaycan xalqı öz xilasını yalnız Heydər Əliyev simasında, şəxsiyyətində görürdü. Xalqın təkidli tələbi ilə yenidən hakimiyyətə qayıdan ümumi lider Heydər Əliyev Azərbaycanı həqiqi dövlət müstəqilliyinə qovuşdurmaqla bərabər yeni formasiyada suveren ölkəyə xas dövlət idarəçiliyinin nəzəriyyə və təcrübəsinə, dövlət quruculuğuna, idarəçilik sənətinə böyük dövrlər üçün böyük əhəmiyyətə malik yeniliklər də bəxş etdi. Müstəqil Azərbaycanın prezidenti seçildikdən sonra Ulu Öndər ölkənin suverenliyinin qorunmasını, möhkəmləndirilməsini, inkişaf etdirilməsini qarşı əsas vəzifə kimi qoymuşdu. Və ümumi liderin müstəqil dövlətçilik konsepsiyasının əsasında ölkə daxilində, regionda və beynəlxalq aləmdə, yəni üç tərəfli şəkildə
cərəyan edən siyasi proseslərin mahiyyətinin, məqsədlərinin və onların arxasında dayanan beynəlxalq aktorların müəyyən olunması, qiymətləndirməsi və vəziyyətə uyğun çevik fəaliyyət planının hazırlanması təşkil edirdi. Burada əsas məqsəd həm də ölkəmizin regional müstəvidə əsas oyunculardan birinə çevrilməsini təmin etmək idi. Təbii ki, əvvəlcə regionda və daha sonra isə dünya miqyasında bunu təmin etmək onun əsas hədəflərindən biriydi. Unikallığı, pragmatikliyi, obyektiv xarakteri və alternativsizliyi ümumi lider Heydər Əliyevin dövlətçilik siyasətinin əsasını təşkil edirdi. Və o 1993-cü ildə dövlət başçısı seçilərkən öz məqsədlərini, hədəflərini özünü platformasında açıq şəkildə xalqa bəyan etmiş və müasir ideyalara söykənən dövlət qurmasını əsas fikir kimi irəli sürmüşdü. Azərbaycan öz dövlət müstəqilliyini doğrudur Heydər Əliyev gələnə qədər elan etsə də, SSR-dən miras qalmış hüquq sistemi və qanunlar hüquq və demokratik cəmiyyət quruculuğuna, qanunun aliliyinin təmin olunması, insan hüquq və azadlıqların müdafiəsinə çox təəssüf ki, təminat vermirdi. Və Heydər Əliyev də bu yöndən yola çıxaraq cəmiyyətin gələcək inkişafında məhz hüquq sahəsində islahatların mahiyyətini dərk etdiyi üçün bu sahəyə daha çox önəm verməyə başladı. Yəni cəmiyyətin gələcək inkişafı hüquq sahəsində islahatların həyata keçirilməsini, tamamilə yeni mütərəqqi və demokratik dəyərlərə əsaslanan hüquq və məhkəmə sisteminin, qanunvericilik bazasının formalaşdırılmasını bir obyektiv zərurət olaraq ortaya qoyurdu. Heydər Əliyevin rəhbərliyi ilə hüquqi dövlət quruculuğu prosesi çərçivəsində demək olar ki, dövlət hakimiyyətinin bütün qollarında əsaslı islahatlar aparıldı. İdarəetmə sisteminin bütün istiqamətlərinin inkişafı üzrə tarixi əhəmiyyət kəsb edən qərarlar qəbul olundu və Azərbaycan xalqının dövlətçilik tarixində köklü və mütərəqqi islahatlar aparılmağa başladı. Və ümumi lider ölkəmizin inkişaf paradiqmalarını dövrün xüsusiyyətlərinə və zamanın tələblərinə müvafiq olaraq dəqiq müəyyənləşdirdi. Və hakimiyyətə gəldikdən qısa bir müddət sonra ümumi lider Heydər Əliyev Azərbaycanda siyasi sabitliyi təmin etməyə nail oldu və dövlət quruculuq prosesi üçün zəruri olan bir sıra vacib addımların atılmasını təmin etdi. Bunun ardınca vətəndaşların hüquq və mənafelərinin müdafiəsinə əsaslanan milli dövlətin qurulması prosesinə start verildi. İnsan hüquq və vətəndaş azadlıqlarının Azərbaycan Respublikası vətəndaşlarının layiqli həyat səviyyəsinin təmin edilməsi yeni qurulan dövlətin ali məqsədi kimi əsas seçildi. Və artıq digər tərəfdən isə beynəlxalq münasibətlər sisteminə inteqrasiya istiqamətlənmiş sosial ədalət prinsipinə əsaslanan hüquqi dövlət quruculuğu prosesi öz başlanğıc mərhələsinə qədəm qoydu. 1992-ci ilin 12 noyabrında beynəlxalq təcrübə nəzərə alaraq hazırlanmış və bütün demokratik tərəflərə cavab verən Azərbaycanın ilk milli konstitusiyası bu sahədə ilk addım oldu. Və bundan sonra isə ardıcıl olaraq Ulu Öndər tərəfindən digər addımlar da həyata keçirilməyə başladı və hazırda biz müasir Azərbaycan konstitusiyasında bir çox elementləri müşahidə etmək, o cümlədən də Konstitusiyamızda konstitusionalizmin klassik ideyalar, hakimiyyətlərin bölgüsü, insan hüquq və azadlıqların prioritet hesab edilməsi, ha belə hakimiyyətin mənbəyinin xalq olması, siyasi pluralizm, konstitusion nəzarət və s. kimi məsələlər də aydın şəkildə təhlil olunur. Ümumiyyətlə, Heydər Əliyevin idarəçilik siyasətini, eləcə də onun nəzəri əsaslarını təbii ki, bir konfransa sığdırmaq qeyri-mümkün məsələdir. Və mən burada bir məqamı da vurğulamaq istəyirəm. Ki Heydər Əliyev təbii ki, regionda böyük oyunçuya çevrilə bilən Azərbaycanı arzuluyurdu və bütün fəaliyyətini də bu sahəyə istiqamətləndirmişdi. Amma belə deyək, beynəlxalq oyunçuya çevrilmək üçün ilk növbədə köhnə hakimiyyət tərəfindən buraxılmış ciddi səhvlərin aradan qaldırması zərurəti ortaya çıxmışdı. Yəni beynəlxalq aləmdə nüfuzunu gücləndirmək istəyən Azərbaycanın qarşısına bu məsələlər bir maneə kimi çıxırdı. O cümlədən də Azərbaycanın öz yaxın qonşuları həm Qafqaz regionunda olan ölkələrlə həm də digər quru və su sərhədlərinə malik olan ölkələrlə əlaqələrin qırılması, itməsi və bəzi dövlətlərlə isə hətta düşmənçilik həddinə çatması Azərbaycanın qarşısında bir bariyer kimi dayanırdı. Və ilk işi Heydər Əliyev məhz yaxın qonşularla əlaqələrin, təbii ki, Ermənistan burada istisna olmaqla
yaxın qonşularla əlaqələrin bərpa edilməsinə yönəltdi. Artıq Azərbaycanın Rusiya ilə itirilmiş əlaqələri bərpa olundu. Daha sonra İranla əlaqələr bərpa olundu və bundan sonra isə artıq Türkiyə ilə həm belə deyək, çox tərəfli, həm iki tərəfli əlaqə və münasibətlərin qurulması təmin edildi. Və təbii ki, Heydər Əliyev tərəfindən əsası qoyulmuş o münasibətlərin, o əlaqələrin yəni təməllərinin uğurlu atılmasının nəticəsi idi ki, biz bunların ən bariz nümunəsini İkinci Qarabağ Savaşında Azərbaycanla müttəfiq Çin-Çinə bütün beynəlxalq aləmdə özünə qarşı yönələn təzyiqləri nəzərə almadan Azərbaycanın yanında dayan dost və qardaş Türkiyənin Azərbaycana göstərdiyi dəstəkdə yaxından izləmiş olduq. Bundan sonra artıq qəzəb, qisas və eləcə də sonuncu antiterror əməliyyatlarında da yenə biz qardaş Türkiyəni və hərbi müttəfiqimiz Türkiyənin dəstəyini Azərbaycanın daim yaxınında və arxasında hiss etmiş olduq. Və bugün həm Azərbaycan dövlətçiliyi, həm Azərbaycanın yaxın qonşuları ilə beynəlxalq aləmdə artan nüfuzu getdikcə yüksələn xətt üzrə inkişaf etməkdədir. Çünki Azərbaycan dövləti bugün etibarlı əllərdədir və Azərbaycan dövlətinin başında qüdrətli bir lider, yüksək erudisiya, pragmatik dünya görüşünə malik olan İlham Əliyev kimi dahi bir şəxsiyyət çıxış edir, dayanır. Yəni fikirlərim bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Əlavə suallarınız varsa, buyurun, eşidirəm sizi. Təşəkkür edirik Nayib müəllimə. Demək ki, hər kəsdən xahiş edirik. Tam bizim bu oturum sessiya tamamlanmamış xahiş edirəm. Heç kəs ayrılmasın. Çünki sonda biz qərara gəldik ki, bir müzakirəmiz olacaq. Sual cavabımız olacaq. Yəni o sual cavabınızı da not olaraq, qeyd olaraq alabilirsiniz. Sonda bunları devam ettireceğiz. Teşekkür ederim. Gerçekten de sonlara doğru Heydər Əliyevin Türkiye siyasetini bu tür vurgulamanız dikkate şayandı. Teşekkür ederiz. Bizim nöbeti burada Cəfərovun bildiği. Salamlayıram hamınızı, üzr istəyirəm mən. Mən indi qoşulmaq istəyirəm, arada qaldım. Çox vacib bir təlimdə olmalıyam ona görə. Çox Sizin xahiş edirəm. Mən siyahı ilə gelirdim de siz Quliyev Azadə. tamam şey görmedim. Buyurabilirsiniz. Buyurun. Çok çok teşekkür ederim. Konferansın içine uğurlar Bu arzuluyorum. size hürmetimiz büyüktü. Bu sempozyumlarımızın her zaman böyle faal aktif iştirakçısınız. Güzel Çok sağ olun, bir veriyoruz. teşekkür ederim. Buyurun. Baş edelim. Özümüz de telaşırsınız. Baş edelim bir 10 dakika civarında bitirirsiniz. Buyurun. Teşekkür ederim. Mənim mövzum Heydər Əliyev və Azərbaycan ədəbiyyatıdır. Ulu öndərimizin özümü təqdim edirəm Quliyeva Azadə Qarabağ Regional İdarəsi Ağdam məktəbinin müəllimiyəm. Orta məktəb müəllimiyəm və konfransın məndən öncə danışan iştirakçıları Ulu Öndərin dil sahəsində, dövlətçilik sahəsində və digər fəaliyyətləri haqqında danışdılar. Mən isə Ulu Öndərin ədəbiyyata qayğısından danışmaq istəyirəm. Heydər Əliyev və Azərbaycan ədəbiyyatı. Doğrudan da cəmiyyətin hər bir sahəsində olduğu kimi Heydər Əliyev bu sahədə də birinci olduğunu dünyaya sübut edibdir. Heydər Əliyev öz fəaliyyəti dövründə keçmişimizdən bugünümüzə gəlib çatan ədəbiyyatımızın gələcək nəsillərə çatdırılması üçün müstəsna xidmətlər göstərmişdir. Bu xidmətlər dahi rəhbərin yüksək vətəndaş mövqeyini əks etdirir. Onun dilimizə, ədəbiyyatımıza qayğısı bütün xalqımız üçün əbədi bir örnəkdir. Şifahi xalq ədəbiyyatını, folkloru, ədəbi irsimizi dərindən bilən ulu öndərimiz ədəbiyyatımızı yüksək dəyərləndirirdi. Heydər Əliyev klassik sənətkarların, eləcə də onların ədəbi fəaliyyətlərinin işıqlandırılmasının təmin olunmasına həmişə nail olmağa çalışmış və Azərbaycan ədəbiyyatı
buna nail olmuştur. Və eləcə də müasir yazarlarımızın ədəbi irsinin qiymətləndirilməsi həmişə Heydər Əliyevin fəaliyyətinin əsasında olubdur. Çox saylı tədbirlər ədəbiyyat sayəsində ədəbi bədii gecələrin, yubileylərin keçirilməsi, ədəb əsərlərin nəşri, ümumiyyətlə ədəbiyyatımızın inkişafı üçün ulu öndərin xidmətləri daima xalqımızın gözü önündə olub. Heydər Əliyev Nizami yaradıcılığından tutmuş bugünə qədər bütün ədəbiyyatımıza öz qayğısını əsirgəməyib. O həm bir vətəndaş kimi, həm də lider olaraq bu işlərə birbaşa özü diqqət ayırmışdır, nəzər yetirmişdir və bu işlərin təşkilini yüksək səviyyədə olmasını həmişə nəzər diqqətində saxlamışdır. Ulu öndərin xalqın ümumiyyətlə təkcə Azərbaycan xalq ədəbiyyatı deyil, Türk xalqlarının ədəbiyyatına dərin dəyər verməsi bütün fəaliyyəti boyu göz önündə olub. O, Azərbaycan folklorunun nümunələrinin qorunması haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi, yəni 4 avqust 2003-cü il tarixli sərəncamında, bax bu, ədəbiyyatımıza olan qayğının bir təzahürü idi. Eləcə də Heydər Əliyev 1996-cı il 6 noyabr tarixində Türk dünyası yazıçılarının 3-cü qurultayında səsləndirdiyi fikirlərlə Türk dünyası folkloruna, ümumtürk ədəbiyyatına dərin hörmətini, qayğısını ifadə etmişdir. O, Kitab-ı Dədə Qorqud dastanlarını, Manas, Alpamır, Koroğlu dastanlarını xalqlarımızın hamısına mənsub olan dahi yazıçılarımızı, Nizami Gəncəvini, Yunus İmrəni, Əlişir Nəvai, Füzuli, Nəsimi, Məhdumqulu, Abay, Musa Cəlil və digər sənətkarların yaradıcılığını ümumtürk ədəbiyyatı nümunəsi kimi yüksək qiymətləndirərək onlara qayğı göstərməyi tövsiyə etmişdir. Heydər Əliyev Kitab-ı Dədə Qorqud eposunun 1300 illik yubileyinin dünya səviyyəsində qeyd olunmasına nail olmaqla bu hadisənin dünya ədəbiyyatında möhtəşəm bir hadisə olduğunu təsdiq etdi. Heydər Əliyevin Kitab-ı Dədə Qorqud eposuna qayğısı, diqqəti bütün dünyanı bu əsərə diqqətə kökləndirdi. Bütün dünya Kitab-ı Dədə Qorqud dastanlarına qarşı bir maraq oyandı dünyada və Kitab-ı Dədə Qorqud dastanlarının tədqiqi, nəşri təkcə Azərbaycanda deyil, Azərbaycanın hüdudlarında da reallaşdırıldı. Hələ Sovet dönəmində Heydər Əliyev öz fəaliyyəti ilə ədəbiyyata qayğısını sübut etmişdir. Onun Nizami Gəncəvinin 800 illik yubileyinə, 840 illik yubileyinin təntənəli şəkildə qeyd olunması, dahi Nəsiminin 600 illik yubileyinin keçirilməsi, Füzulinin 500 illik yubileyinin böyük təntənə ilə keçirilməsi ədəbiyyatımıza qayğısının parlaq təzahürü idi. Bütün bunlarla yanaşı ümummilli liderimiz müasir yazarların da fəaliyyətini həmişə dəyərləndirmişdir. Azərbaycan ədəbiyyatında möhtəşəm yeri olan Nəsimi yaradıcılığına qayğısı Nəsiminin şəxsiyyətinin Azərbaycan şairi kimi tanıdılması içində Ulu Öndər böyük iş görmüşdür. Suriyada məzarı olan, Hələb şəhərində məzarı olan İmadəddin Nəsiminin məhz böyük Azərbaycan şairi kimi dünyada tanınması Ulu Öndərin gördüyü böyük işlərdən idi. Heydər Əliyev xalq ədəbiyyatına sevgisini, eləcə də Füzuli yaradıcılığına diqqəti və qayğısı ilə sübut edirdi. Füzulinin 600 il yubileyinin təntənəli şəkildə keçirilməsi Ulu Öndərin
bağışlayın, Füzuli'nin 500 yıllık jübileyinin tentenalı şekilde geçirilmesi Ulu Önder'in Füzuli'ye kaygısının parlak tezahürüydü. Eləcə de o bütün Füzuli sunakları Füzuli yaratıcılığını öğrenmeye, Füzuli yaratıcılığının bütün Türk dünyasında, eləcə de Azerbaycan edebiyatında büyük yeri olduğunu demeli qeyd etdi ve Füzuli yaratıcılığına ait tədqiqatların, Füzuli'nin öz eserlerinin nəşri bundan sonra reallaşdırıldı. Eləcə de Füzuli'nin Leyli ve Məcnun poeması esasında Üzeyir Hacıbəyov'un operasını, Cangir Cangirov'un Füzuli kantatasını, Qara Qarayev'in Leyli ve Məcnun simfoniyasını yüksek kıymetlendiren Ulu Önderimiz o hemşe qeyd edirdi ki, Nizami yaratılığından sonra Füzuli Leyli ve Məcnun mövzusuna yüksek seviyede müraciət edən dahi sənətkardır. Ve bu mövzuda yazılan bütün eserleri yüksek kıymetlendirirdi. Tarixin her bir dönemi için dikkatli olan Ulu Önderimiz Vidadi'nin, Vagif'in yaratıcılığına büyük değer verirdi. Onun Qarabağ'da, Qarabağ'ın tacı olan Şuşada Vagif'e məqbərə ucaldılmasında, şəxsən o məqbərənin açılmasında, açılışında iştirakı həm büyük şairə ehtiramının, həm də Qarabağ'a dəyərinin, diqqətinin nəticəsiydi. Bugün bu tarixi hadisələr Qarabağ'ın, məhz Azərbaycanın gözəl bir məkanı olduğunu bütün dünyaya tanıdır. Yəni Heydər Əliyevin həmin məqbərənin açılışında iştirak etməsi. Və böyük, hələ Sovetlər dönəmində böyük bir inqilab idi ki, Sibirdə məzarı olan Hüseyin Cavidin məzarının onun doğma vətəninə gətirilməsi və eləcə də Bakıda Hüseyin Cavidə heykəlin ucaldılması, abidənin ucaldılması Ulu Öndərin ədəbiyyatımıza dəyərinin parlaq nəticəsi idi. Və bu xüsusda Mirvarid Dilbazinin Cavidi vətənə gətirən oğul deyərək, oğul qeyrəti əsərində bu hadisəni vurğulayaraq böyük şairəmiz rəhbərə ehtiramını, onun bu addımına dəyərini bildirmişdir. Ulu Öndərin böyük fəaliyyətlərindən biri də qəhrəman Mehdi Hüseynzadəmizin Azərbaycan xalqına həm şair kimi, həm bir qəhrəman kimi tanıdılmasının reallaşması idi. Biz bilirik ki, o dövlət rəhbəri olduğu vaxtdan əvvəl Mehdi Hüseynzadənin bir şəxsiyyət kimi bəraətində böyük rolu olan böyük şəxsiyyətdir. Hətta onun Azərbaycana həsr etdiyi vətən sevgili şeirlərini belə tədqiq edərək o Azərbaycana bildirdi və bu qəhrəmanın bir daha uzaq Adriatik sahillərində qəhrəmanlık göstərən qəhrəmanımızın öz xalqına da dərindən tanıdılmasını bir daha təmin etdi. Heydər Əliyevin Nəriman Nərimanov, Cəfər Cabbarlı, Üzeyir Hacıbəyova, Nəsimiyə, Füzuliyə qoyulan abidələrdə onun böyük, onun göstərişi ilə olan bu işler Heydər Əliyevin ədəbiyyatımıza böyük sevgisinin, qayğısının təzahürüdür. Eləcə də Azərbaycan jurnalının, Ulduz jurnalının, Qobustan jurnalının, Ədəbiyyat qəzetinin dövlət maliyyələşdirilməsi hesabına ərsəyə gəlməsi Azadə müəllimə toparlarsanız sevinirik. Ədəbiyyatımıza qayğısının parlaq təzahürüdür. Folklorumuza da Aşıq Ələsgər yaradıcılığına, Aşıq Səmzir yaradıcılığına eləcə də Aşıq Alının yübliyinin keçirilməsi ilə diqqəti Ulu Öndərin ədəbiyyatımıza qayğısıdır. Ümumiyyətlə, cəmiyyətimizin hər bir sahəsində olduğu kimi, mədəniyyətimizin hər bir sahəsində olduğu kimi ədəbiyyatımıza böyük diqqət və qayğı Ulu Öndərin məqsəd yönümlü siyasətlərinin tərkib hissəsiydi. Diqqətinizə görə sağ olun. Sizə təşəkkür edirik. Sağ olun. Hər zaman olduğu üçün bu dəfə də bizi
Məmnun elədiniz, təşəkkür edirik. Çok Deməli, sağ olun, ben size teşekkür ederim. Sağ olun. Sağ olun. Ağdamda möhkəm oturun. Demək ki, Cəfərova Ülviyyə və ya Kərimova Ülkər. Burada mı? Yoxdur. Əskərova Qənirə. Tamam, yoxdur. Tamar Xvedeliyani və ya Sudan Altun. Görünmür. Sıra bəndə. Sıra bəndə. Məmmətli, Şurəddin Məmmətli. Mən Gürcüstanlıyam. Borçalı balasıyam. Heydər Əliyev ilə bir-iki kəz görüşmüşüz. 1996-cı ildə Tiflisə gəlmişdi. Onunla böyük bir rəsmi görüşdə mən də iştirak eləmişəm. Opera teatrında da görüş oldu. Orada bir-iki kəlməsi Heydər Əliyevin bizim hər zaman diqqətimizdədir. O demişdi ki, demək borçalılar, elə belə də söyləmişdi, borçalılar Gürcüstanın aborigen etnosudur. Əlbəttə burada Gürcü siyasətçiləri də, yönətimciləri də oturmuşdu. Sonra ikinci bir söz də belə oldu ki, transit bu neft, qaz kəmərlərinin Gürcüstandan keçməsində buradakı azərbaycanlıların varlığı mühim rol oynamaqdadır. Yəni demək istəyirdi ki, mən buradakı azərbaycanlılara görə bunu belə həyata keçirəyəm. Bugün Heydər Əliyevin ruhu şaddır. Xankəndi də dolayısıyla Dilbər Qarabağımızda al yaşıl bayrağımız dalğalanır. Bu bayraq çox yaraşır Qarabağa. Əlbəttə gördüyümüz kimi al yaşıl dedik. Təbiəti ilə, doğası ilə, ədəbiyyatı ilə, folkloru ilə. Amma bir əcaib separatçılıq parçası var idi. Borçalıda biz ona əysi deyiriz və ya cında deyiriz. Bilmirəm, ayaqlar altında çöplərə atılmışdır. Demək ki, mənim mövzuma gəlincə, mən də deməli Heydər Əliyevin dediyi o sözdən yola çıxaraq borçalılar Gürcüstanın aborigen etnosudur sözündən yola çıxaraq 18-ci yüzyıldə, 18-ci əsrdə yaşamış Tiflisli Məhəmməd Sadıq Yadigaroğlu. Onun ədəbi kişiliyinə, yaradıcılığına, şairliyinə deyinmək istəyirəm. Bu Tiflisdəki bizim Azərbaycan ədəbi mühiti məlum məsələdir. Mən Borçalı Ədəbi Mühiti mövzusunda demək doktora tezi yazarkən Məhəmməd Sadıq Yadigaroğlu ismində rast gəlmişdim. Azərbaycanda, Azərbaycan ədəbi ictimaiyyətində bilinməyən, adı belə bilinməyən bu şəxs mənim diqqətimi çəkmişdi. Gerçəkdən çox önəmli bir şəxsiyyətdir, 18-ci yüzyıldadır. Bunun şəxsiyyət künyəsi tam şəkildə belə keçər. Məhəmməd Sadıq bəy bin Mustafa bəy Yadigaroğlu Tiflisi. Deməli Gürcüstan Əlyazmalar İnstitutunda onun mən demək əlyazmalarını buldum, tapdım. Şeirləri var. Sonra iki hekayəsi var. 18-ci əsrdə yazılmış Azərbaycan türkçəsində. Demək ki, ona görə mənim diqqətimi çəkdi və o əsərləri arxivdən əldə eləmişəm. Mən də onun haqqında biraz araşdırmalar aparmışam. 18-ci əsrin ortalarında anadan olmuş, təxminən 80 il ömür sürmüş Gürcüstan valisi 2. Ereklinin sarayında vəzir rütbəsinə qədər yüksəlmiş, atası Borçalının Təkəli kəndindən yadigar oğulları nəslindən Mustafa bəy olmuşdur. Abbasqulu Ağa Bakıxanovun Gülistan-ı İrəm əsərində bu Sadıq bəyin adına rastlayırıq. Orada deyir ki, Erekli xan da öz düzmanlarından, xanədanlarından Sadıq bəy Yadigaroğlu'yu səfir sifətilə Fətəli xanın huzuruna göndərdi. Fətəli xan, yəni Nuxu xanı onun yanına göndərmiş, əlbəttə siyasi, ictimai əlaqələr üçün. Və gördüyümüz kimi, bu da bilinən bir şəxs olmuş, həm ictimai şəxsiyyət kimi, fəal kimi, həm də məni ilgiləndirən onu daha çox ədəbiyyat alanında
ədəbiyyat sahəsindəki fəaliyyətidir. Bax, Məhəmməd Sadıq bəy arxiv materiallarından görüldüyü kimi şair, nasir, tarixçi, xəttat olmuş, həm də ictimai fəal olmuş. Ərəbcə, farsça, hətta gürcücə də bildiyini öyrənməliyik. Azərbaycan türkçəsinin yanında əlbəttə. Bu, demək, onun şeirlərinə bu dəfə deyilmək istəyirik. Məhəmməd Sadıq bəyin müasiri, şair Qazaxlı Kazım Ağa Salih. Onu ünlü şairlərlə bir cərgədə dəyərləndirmişdir. Bunun tək Qələlədən gəldi Rizvan, Kəlami nüsxəsi Behcət Mümadır. Biri Sadıq, biri Kazım, xülasə onların ismi, ismi Evliyadır. Buradakı bu qələri Filisin bir məhəlləsidir, qalalı anlamında. Demək ki, burada Sadıq'ın yanında isimlerini çəkdiyi Rizvan, Kazım, bunlar da o dönemdə məşhur olmuş Tiflisli şairlərdir, Azərbaycan şairlərdir. Hüseyin Efendi Qayıbzadənin məcmuasında da Salik'in bir mənzuməsi Tiflisli Sadıq bəyə taarruz babındadır tanıtım ilə keçər. Demək ki, bu Tiflisli Sadıq bəyin şiirləri artıq Azərbaycanda da bilinən imiş Qayıbzadənin də mənzuməsində məcmuasında yer alması bunu bir daha təsdiqləməkdədir. Və bunlardan başqa biz gördüyümüz kimi Azərbaycan bu sadıq təxəllüslü şairin poetik örnəklərini Gürcüstanın milli əlyazmalar arxivində, hətta bəzən Azərbaycan əlyazmalar institutunun arxivində də cümlələrdə rastlamaqdayız. Orada Məhəmməd Sadıq, Sadıq, Filisli Sadıq deməli tanıtımları ilə, təqdimatı ilə keçər. Amma bunların Məhəmməd Sadıq, bizim ilgiləndiyimiz Məhəmməd Sadıq'a aid olduğunu israr edə bilmiriz bəzən. Amma sonra onun Gürcüstandakı əlyazmalar institutunda tapdığımız şeirləri var. Zədələr cismimi yüksək kəri sürən yazım, almaz üstünə xətanı yenə əvvəlki nazım, şibəhin şəhbazın mətin eyləyən, bilirsən gözəldə nə nişan gərək, yavru çəkilik kimi oxuyub gülən gözəllər içində aşiyan gərək. Bu ikicə örnəkdən gördüyümüz kimi həm divan ədəbiyyatı janrlarında əsərlər var, şiirlər var, həm də aşıq şiiri tərzində vaqifanə şiirlər var. Onun vaqif kimi gördüyümüz kimi o da deyir ki, şirin danışıban xoş gülən gərək, vaqifdən təsirləndiyini görməkdəyiz. Başqa şiirlərində əsər əldə etmişik. Sərvə nisbət ola qaməti boyu, huri tək ola xilqəti huyu, dudu tək cüftar xoş köftü cuyu, dəmbədəm dəhan zərəfşan gərək. Kimi şiir, başlayan şiiri də var, bu şiirin sonunda onun məhdiləsi də var. Belə gözəl olsa bizim bu yerdə hərdən də sadıqa o mehman gərək. Kimi şiirlər var, gördüyümüz kimi vaqif təsiri var. Sonra Salman Mümtaz'ın El Şairləri kitabında da Tiflisli Mirzə Sadıq təxəllüsü ilə bir şiir var. Ağyarı gərək dost kənar et səni tari, bir rəsmi pəsəndi də şüar et səni tari, bir yanıma lütf ilə güzar et səni tari, bir ləhzə kənarında qərar et səni tari. Kimi başlayan bu şiir əlbəttə. Gördüyümüz kimi Məhəmməd Sadıq Yadigar oğluya aiddir. Sonra başqa şiirlər də var, onu da gördük. Bizim deməli təsbitlərimiz var. Qul Allah Qulluya aid edilən qaldı rədifli şiir dastanlarımızın ustadnamə yerində çox işlənən bu şiirin də yazarının Nigaristanlı dediyimiz, o Yadigar oğlu dediyimiz Mirzə Sadıqa aid olduğu haqqında da düşüncələrimiz var. Demək ki, nəticə olaraq nə deyə biliriz? Əlbəttə, Tiflis ədəbi mühitində, Borçalı ədəbi mühitinin təsiri ilə əlbəttə, biz hər zaman Borçalı ədəbi mühitinin Tiflis ədəbi mühitinə təsir edəcək bir gücdə olduğunu təsdiq eləməyə çalışmışıq və buna da nail olmuşuq. Yenə də mən sizə göstərə bilirəm, bax onun əsərlərinə əldə etdiyim bu demək ki, örnəkləri göstərə bilirəm. Mənim deyəcəklərim də bu qədər. Təşəkkür edirəm diqqətlə dinlədiyinizə görə. Mən belə düşünürəm.
Evet, demek sempozyumuzun oturumuna devam ediyoruz. Şimdi demek ki bizim geldik sıra Almemmedova Sabine. Burada mı? Görünmür. İlkin Gulusoy hocamız o genelde çıkış elədi. Namazova Sabah hocamız müəllim çıkış elədi. Sədaqət Alxasova. O da görünmür, yoksa bunlar şey mi oldu? Könül Gulusoy, Rəşidi. Benim burada gördüklerim isimler var. Kimler idi? Demeli hocam, Süredim, şey demeyelim. Evet, buradayım. Merhabalar. Sizin bu listede, siyahda, listede adınız evet. Değildi mi? Programa eklenmemiş. Evet, Süremem. Ama ha. Sunumumu yapayım. Kusura da bahmimden program üzere gedirdim, bilmedim. Ha, demek ki, indi söz Gulina Eşengulova. Yani bizim Kafkas Üniversitesi'nde çalışan bizim yani meslektaşımızdır. Bu tür Azerbaycan'da düzenlenen bu tür simpozyumlara katılımından dolayı ona teşekkür ederek rahmat kandaysınız. Yaxşı, yaxşı ağay. Yaxşı. Buyurun. Muğallim ağay, müəllim bizə ağay biliyorsunuz. Evet, evet, buyurun. Aday. Evet. Erkek müəllimlere ağay deriz. Müəllim, müəllim deriz. Bayan, bayan müəllimlere ecey. Ha, onu biliyordum. Ha, tamam. Evet, aha, biliyorsunuz. Evet. Buyurun, buyurun. Müəllim, teşekkür aha. ederim. Merhabalar aziz müəllimler. Hamınız hoş gelmişsiniz. Ve herkese uğurlar arzu ederim. Benim bildirimin konusu... Kırgız Türkçesinde ve kültüründe üybülü aile konsepti. Dil bir toplumun düşünce yapısını, anlatım yollarını gösteren, onu toplum yapan, insanın toplumla en sıkı bağlarını oluşturan ve bilinçaltına inen kültürün en güçlü ögesidir. Kültürün koruyuculuğunu ve sürekliliğini sağlayan temel varlık dildir. Dil kültürün oluşum şartlarından biri, onun önemli bir parçası ve ürünüdür. Dolayısıyla bu iki kavram arasında karşılıklı bir etkileşim vardır. Wilhelm von Humboldt kendi eserinde dil ve kültür arasındaki ilişki üzerine dil maddi ve manevi kültürü yansıtır. Hangi kültür olursa olsun ulusal karaktere sahiptir ve ulusal kültür halkın dünya görüşünü belirtir. Dilin iç yapısı halkın ruhu, kültürün imajıdır. Dil bir kişinin çevredeki dünya ile temas eden aracıdır tanımlamasını yapmıştır. Zeynep Korkmaz da bu dil ve kültür arasındaki etkileşim üzerine bir milletin kültür hazinesini oluşturan tarihi, coğrafyası, din anlayışı, müziği, sanatı, edebiyatı, ilim ve tekniği, dünya görüşü ve millet olmayı gerçekleştiren her türlü ortak değerleri tarihin ve yüzyılların süzgecinden geçe geçe dünden bugüne ve bugünden yarına ancak dil ile aktarılabilmektedir şeklinde açıklamıştır. Dili bir kültür olgusu olarak ele alan kültür dil bilim, dil bilimin ve kültür bilimin kesiştiği noktada yer almaktadır. Kültür dil bilim, dil ve kültür gibi iki farklı kavramın etkileşimiyle ortaya çıkan dil göstergelerindeki kültür anlamlarının incelenmesi üzerinde odaklanan bir bilim olarak sayılır. Kültür dilbilim alanında en önemli araştırmacılardan birisi olan Rus dilbilimci Maslova, kültür dilbiliminin konusunu efsanelerde, ritüellerde, adetlerde, folklorik ve dinsel söylemlerde, deyimlerde, eğritilemelerde, sembollerde, atasözlerinde, kalıplaşmış sözlerde vesaire yansıtılan duygu ve değer açısından kalıplaşmış anlamlar kazanan dil birimleridir diyerek özetler. Kısacası kültür dil bilim belli bir milletin diline yansıyan ve yerleşen kültürünün izlerini inceler. Örneğin Kırgız Türkçesinde kız kvalo, kız kovalama tabiri vardır. Evlilik geleneğine göre kızı baba evinden götürdükten sonra kızın 6-7 akrabası kızın giysilerini, eşyalarını hazırlayıp kızın arkasından damat evine gitmesi anlamına gelmektedir ve bu geleneğin dile bir yansımasıdır.
Yani aynı kültürden gelen insanların anlayabileceği bir kullanımdır. Kültür ögelerini barındıran, dil birimlerini inceleyen kültür dil bilimin temel araştırma konularından biri konsept, kavram olmaktadır. Zihinsel bir varlık olarak konsept, bir ulusun dünya görüşü, düşünceleri, kültürü, tarihi, gelenekleri, inançları, örf ve adetleriyle ilgili milli kültürel özellikleri barındırır. Konsept, kavram çalışmalarında dil taşıyıcılarının bilincinde kültür bilgilerini muhafaza eden dil birimleri ve bunların fonksiyonları araştırılıp kültür dil bilimsel özellikleri tespit edilmeye çalışılmaktadır. Milli karakteri, zihniyeti, kültürü, dini ve dili iç içe kaynaşarak milletin milli kimliğine yansıtan, bilişsel anlam ifade eden kavramlar Kırgız Türkçesinde çokça görülmektedir. Bunlardan biri üybülö aile kavramıdır. Aile her toplumda bulunan bir kurum olmakla birlikte her milletin kendine has kültürünü taşımakta ve farklı şekilde algılanmaktadır. Kırgız toplumu için kutsal bir kurum olan aile, o toplumun örf, adet, dil, din ve kültürel özelliklerin yaşandığı en sağlam temel ögesidir. Diline, dinine, vatanına, milletine ve kutsal değerlerine bağlılık ailede benimsenir. Aile hem toplumun kültürel değerlerini korur hem de bu değerleri genç kuşaklara aktarır. Yani aile kültür taşıyıcılık işlevi görür. Bu özel ilgi Kırgızlarda Üybülö bol kiçinekeyi mamleket, aile küçük bir devlettir sözüne de yansımıştır. Aile devletin önemli bir parçası olmak olarak kabul edilip sağlam aileler sonucunda güçlü bir toplum meydana gelmektedir. Eğer toplumu bir bedene benzetirsek aile onun kalbidir demektir. Üybülö kapkalı şahar, aile kapılı bir şehirdir atasözünde ise her ailenin iç ve dış ilişkilerini oluşturan yapısı kendine özgü bir şehre benzetilmektedir. Yani aile yaşamının gizliliği en önemli esaslardan biridir. Üybülönü buzgan, çoğun şağırdı buzganga barabar. Bir aileyi yok etmek, büyük bir şehri yok etmek gibidir atasözü de. Bir aileyi dağıtıp yok etmenin topluma büyük bir zararı olmak anlamında kullanıldığını görmekteyiz. Kırgız halkı arasında kuştun da uyası buzulmasın, kuşun da yuvası bozulmasın şeklinde ifade çok yaygın kullanılır. Hiçbir ailenin ve evin dağılmamasına, zarar görmemesine özen gösterilir. Bu durumu Kırgız kültüründe ailenin kutsal ve değerli bir konumda olduğuna bağlayabiliriz. Aile kavramı Kırgız Türkçesinde üybülö kelimesiyle karşılanmaktadır. Üybülö kelimesi iki kelimeden türetilmiştir. Üy birinci anlamda ev, ikinci anlamda yığmak, toplamak, taşımak anlamına gelmektedir. Bülö kelimesi ise aile üyesi, aile ferdi anlamını karşılamaktadır. Kırgızlar eskiden beri aile kurma kararında evlenecek kişilerin aile ve özelliklerine bakılmasına, onların iyi bir aileden olması gerektiğine özen göstermişlerdir. Adayların ailesini hatta tüm sülalesini araştırıp soruşturulması gerekmektedir. Bu durumu ata cakşı, uğul cakşı, ene cakşı, kız cakşı, babası iyinin oğlu iyi, annesi iyinin kızı iyidir. Eşeğin görüp törüne öt, enesin görüp kızın al, evin girişine bakıp içeri gir, anasına bakıp kızına al atasözlerinde vurgulamışlardır. Aileye bakarak oğlun ya da kızın nasıl birisi olduğunu anlamak mümkündür. İyi bir ailede yetişen oğlun ve kızın gelecekte iyi bir eş olacağı düşünülmektedir. Evlenme durumunu belirten ifadeler Kırgız Türkçesinde erkek ve kadın için farklıdır. Erkeğin evlenmesi üylönü, üybülö kuru, aile kurmak anlamında, ayal alu, eş hanım, kara almak, kadının evlenmesi turmuşka çıgu, hayata başlamak, turmuş kuru, hayat kurmak, köyü tiyü, kocaya varmak ifadeleri kullanılır. Bu durumda Kırgızlarda bir erkek evlenerek yeni bir ev sahibi olur, kız ise baba evinden çıkıp başka bir aileye gelerek yeni hayata başlar. Evli barklı, aile ocağı olan kimseye üyblölü, üylücaylı ifadeleri kullanılmaktadır. Kırgız Türkçesinde aile ve ev kavramları oçok yani ocak, tütün, duman olarak da anılmaktadır. Evlenmek, aile sahibi olmak anlamında oçok kütüğü, oçok eysi bolu, tütün bulattuğu, çoluk çocuk sahibi olmak anlamında oçor bacar bolu,
evliliği sağlam ve mutlu olsun, ocağı sönmesin anlamında bir dilekte bulunduğu zaman o çoğu öçbösün, o çoğunda ot üzülbösün deyimleri kullanılmaktadır. Yetişkinlerin evlenmesiyle ata-ene ve baldar yani anne baba ve çocuklar, çocuklardan oluşan yeni bir şekilde aile ortaya çıkar. Ama aile sözcüğünün bundan da daha geniş anlamı da vardır. Çoğene, çoğata, tayene, tayata, bayke, aga, tayke, ece, tayece gibi daha çok sayıda akrabadan oluşan birimi, hatta bir soyu da sülaleyi de tanımlamak için aile sözcüğü kullanılır. Kırgız toplumunda aile birliğinin çok kuvvetli olduğu görülmektedir. Eski kuşak ve yeni kuşak arasındaki bağ her zaman güçlü tutulmaya çalışılır. Kırgızlarda tanışma sırasında en sık kullanılan soru şudur. Atandın adı kim? Babanın adı nedir? Kaysı uruğundan bulusun? Hangi soydan geliyorsun? Ceti atan kim? Yedi atan kimdir? Dolayısıyla her Kırgız çocuğunun yedi nesil atasının adını bilmesi şarttır. Yedi atasını sayamayan kimselere şüpheyle yaklaşılmış, böyle kişiler toplum tarafından hakir görülmüştür. Ceti atasını bilmeyen cetesiz, yedi atasını bilmeyen köksüz köledir. Kendi şeceresini bilmeyen Kırgız değildir şeklinde söylenen atasözleri de bu durumu açıklayan örnektir. Kırgız halkı eski zamandan beri sağlam ataerkil aile yapısına dayanan bir sistem benimsemişlerdir. Buna göre aile soyundan gelme özellikle baba tarafına dayandırılır. Dolayısıyla bir insanın soyu akrabası denince baba tarafından insanlar sayılır. Kırgızlarda akraba sistemi iki kısımdan oluşur. Merkezde ata, oğul yani baba ve oğul mevcuttur. Merkezden yukarıya doğru atalar bu terimler yedi nesil babaya sırasıyla belirtilir. Ata, çoğata, buba, baba, coto, kuba, cete. Merkezden aşağıya doğru oğullar nesli. Ata, bala, nebere, çöbörü, çevere, çıvıra, kıvıra bu terimler torunun çocuğunun çocuğunu ifade eder. Kırgız dilinin sözlüğünde yedi nesil atalar sayarken 27'ye kadar, torunları ise 20 göbeğe kadar adlandırma kullanıldığı zikredilmiştir. Yedi ata anlayışının şekillendirdiği kültürel uygulamalardan biri de soydaş ailelere mensup kişiler arasında yapılacak evliliğin yedi kuşağa kadar yasaklanmasıdır. Çünkü yedi atanın nesli birbirine aynı soydan, boydan gelen kardeş sayılmaktadır. Ceti ata yani yedi ata veya ceti mu yedi kuşak geçmeden evliliğe izin verilmemesinin en önemli sebeplerinden biri soyun temizliğini korumak ve neslin sağlıklı olarak yetişmesini sağlamaktır. Kırgız toplumunda ne kadar egzogami yani dış evlilik geçerli olsa da yakın akraba olarak bilinen teyze çocuklarının evliliklerine yani içten evlenme endogami nadir olsa da rastlanır. Anne tarafından kuzenler kız kardeş çocukları arasındaki evliliğe de iki nesil geçtikten sonra izin verilmektedir. Kırgız ailesinde ailenin mimarı ve çatısı erkektir. Kadın ise ailenin inşa edicisi ve temelidir. Bir aileyi oluşturan kadın ve erkek artık ayal küyü yani karı ve kocadır. Evde katın bir üydün ayı menen künü. Karı koca evin ayı ve güneşidir. Ayal erdin carım ömürü. Kadın kocanın yarı ömrüdür. Evde kadın eri şarkak, karı koca ahenklidir diyerek karı ve koca birbirinden ayrılmaz bir bütün olup ailenin mutluluk içinde yaşamasını sağlayan kişiler olarak görülmektedir. Kırgız toplumunda karı ve koca üzerine yüklenen sorumlulukları başarıyla yerine getirdiği takdirde o ailenin mutlu ve huzurlu olacağına inanılır. Cakşı car marıtat, caman car karıtat, iyi yar gençleştirir, kötü yar ihtiyarlatır. Katını camandın kazanır. Erkeği camandığın bıçağı iğri, karısı kötünün kazanı kırıktır, kocası kötünün bıçağı eğridir atasözlerinde karı ve kocanın ailedeki görevleri arasında kıyaslama yapılarak nasihat ve eleştiride bulunmaktadır. Her şeyden önce evin düzeni, huzuru ve mutluluğu kadına bağlıdır. Ayal üydün tutkası, kadın evin direğidir. Ayal üydün çırağı, kadın evin ışığıdır. Ayalsız üy susuz değirmen, kadınsız ev susuz değirmene benzer. Üydü 40 erkek toltura albayt, bir ayal toltura. Evi 40 tane erkek dolduramaz, bir kadın doldurur gibi atasözleri, kadının aile içindeki önemini gösteren birer güzel örneklerdir. Kadının ailedeki rolü çok büyüktür. Eğer bir erkek iyi bir kadınla evlendiyse, evi huzur ve mutluluk dolu demektir. Eğer kötü bir kadına denk geldiyse, mutlu bir aile kurması mümkün değildir. Buna ilişkin birçok atasözleri Kırgız Türkçesinde bulunmaktadır.
Araştırmalara göre Kırgız kültüründe aile kavramının büyük ölçüde kadın üzerinden tanımlandığı ve aile kurumunun mutluluğu kadınla temsil edildiği görülmektedir. Aile hayatının temelini oluşturan yapılardan biri de bala, çocuktur. Çocuk sahibi olmak Kırgız ailesinin vazgeçilmez bir parçası olup hem soyun devamı hem de aile birliğinin ve mutluluğunun sağlanması için en önemli şartlardan biridir. Balalı üyü bazar, balasız üyü mazar, çocuklu ev pazardır. Çocuksuz ev mezardır. Balalı üy gülistön, balasız üy köristön. Çocuklu ev gülistan, çocuksuz ev mezara benzer. Balasız üy bahtsız, çocuksuz ev mutsuzdur diyerek çocuk bir evin mutluluk ve neşe kaynağı olarak kabul edilirken çocuksuz ev bahtsız olduğunu atasözlerinde görmekteyiz. Kırgız toplumunda çok çocuk sahibi olmak ailenin zenginlik göstergesi olarak her daim takdir edilmektedir. Her bir bala öz rızkısı menen törülür. Her çocuk kendi rızkıyla doğar atasözünden anlaşılacağı üzere doğacak çocuğun o aileye bolluk ve bereket getireceği düşünülmektedir. Kırgız kültüründe erkek çocuğu baba soyunun devamı için önemli bir konuma sahiptir. Uğulu coktun muğunu cok, oğlu olmayanın nesli yoktur şeklinde atasözü de bulunmaktadır. Buna göre bir aile için erkek evlada sahip olmak toplumsal üstünlük kazandırır. Kırgız ailesinde kız konuk, kız konuk diyerek kız çocuğuna da çok değer verilir ve özenle davranılır. Çünkü kız evlilik çağına gelince baba evinden çıkıp başka aileye gider, onların ferdi sayılır. Kızı bardın nazı var, kız evi naz evi, kız bala üydün körkü, kız çocuğu evin süsü gibi atasözleri de kızların değerini anlatan güzel örneklerdir. Ben buradan bildirimi biraz kısaltmak istiyorum fazla zaman almamak açısından. Aile çocuğunu yetiştirirken birçok unsura bağlı kalmaktadır. Bu unsurların en başında kendi ailelerinden aldıkları terbiye, örf, adet ve gelenek, görenek gibi kültürel değerlerine olan bağlılıkları gelmektedir. Bu ifade bir milletin milli kimliğe, aile temeline dayandığını da göstermektedir. Uyada emneni görse uçkanda oşonu alar. Yuvada neyi görse uçtuğunda onu alır atasözünde de çocuklar aile yuvasında ne gördüyse ileriki hayatlarında onu uygulayacaklarını dile getirmektedir. Alma sabahından alıs düşmez, elma dalından uzak düşmez atasözünde de yukarıda açıklamaya çalıştığımız gibi çocuğun duygusal gelişimi, davranışları, karakter yapısı büyük ölçüde yaşadığı aile ortamında şekillenir. Atanı görüp oğul ösöt, eneni görüp kız ösöt, babasını görüp oğul yetişir, annesini görüp kız yetişir gibi atasözleri örnek olarak babanın erkek çocuğuna, annenin de daha çok kız çocuğuna olan etkisini vurgular. Milli karakteri, zihniyeti, milli kültürel övgüleri barındıran kavramlar dile yerleşerek söz kalıpları olarak karşımıza çıkmaktadır. Ve o dili konuşan milletin ulusal anlayışını, bakışını, dünya görüşünü bizlere yansıtmaktadır. Bu bağlamda yaptığımız çalışmada Kırgız milletinin aile yapısı, aile fertleri ve aile içindeki ilişkileri aile kavramının temelini oluşturmuştur. Kırgız toplumunun kültürel yapı içinde büyük öneme sahip olan aile kurumunun kutsal ve değerli bir konumda olduğu ve geniş ölçüde sözlü kültüre yansıdığı görülmüştür. Dikkatiniz için teşekkür ederim. Evet. Biz size teşekkür ederiz. Kısalttım. Evet, şöyle evet, zaman almak istemedim. Abdan Jakşı, rahmet aydabız. Çok sağ olun, teşekkür ederiz. Eşnerseniz. Aile zaten Türk'ün temel taşıdır. Bizim Azerbaycan'da da aile çok, siz diyen kimi, evet. Kırgızistan'da olduğu için çok önemlidir. Doğru. İnşallah. Demek ki devam edelim. Burada program üzere yine bakıyorum. Yeni katılan varsa söyleyebilir. Ayşen Kasımova, sonra Abdullayeva Maya, Fidan Memmedova, Adele Erdağ, Yusifova Arzu. Bunlardan kim var? Arzu görürdüm. Arzu. Buradayım. Arzu. Ha, buyurun siz, evet. Buyurun. Başkaları yok idiyse siz de Bakı Devlet Üniversitesi'nin temsilcisi olarak buyurun. Bəli. Məqaləmdə Ənvər Məmmədxanlının Babək romanında bədii portret və onun rolu araşdırılır.
Bədii əsər yaradıcılıq süzgəcindən keçən hər bir detal bir bütün olaraq müəllifin yaratmaq istədiyi dünyanı bizə təqdim edir. Bədii portret sənətkarın həyata baxış bucağıdır və özündə müəllifin dövrlə, mühitlə bağlı olan düşüncələrini daşıyır. Bundan başqa, yaradılan hər bir portret ədəbiyyat vasitəsilə müəllifin ideyalarının daşıyıcısına çevrilir və bədii əsərdə portret yaratmaq üçün sözün gücündən, poetikliyindən və bədiliyindən istifadə edilir. Portret yaradılarkən bədii ifadə vasitələri, bədii metod, prinsiplər, həmçinin bədii təsvir vasitələri də müəllifin köməyinə gəlir. Babək romanı ilə bağlı deyə bilərik ki, ümumiyyətlə Babək xarakterinin özü yaşadığı dövrün məşhur tarixi şəxsiyyətlərindən biri olmuşdur və tarixin qoynundan sıyrılıb ədəbiyyatda da tez-tez adı ilə rastlaşdığımız Babək, igidliyi, mərdliyi, əqidəsindən dönməzliyi və o yolda həlak olması ilə insanların düşüncəsində də qəhrəmancasına həkk olmuşdur. Ənvər Məmmədxanlı Babəkdən bir vasitə olaraq istifadə edirdi. Əslində, Babək onun azadlıq ideyalarının daşıyıcısı idi və o həmin bu azadlıq ideyalarını da Babək vasitəsilə ədəbiyyata əmanət edir. Müəllif ideyanın təcəssümündə bədii portret vasitələrindən məharətlə istifadə edir. Portret digər sənət növlərində də bizim qarşımıza çıxır. Xüsusilə də vizual sənət olan rəssamlıqda portretlə qarşılaşırıq. Lakin rəssamlıqda portret daha çox insanların hərəkətsiz bir şəkildə təsvirinə yönəlibdirsə, ədəbiyyatda bu belə deyil. Ədəbiyyatda portret insanın xarici və daxili görünüşünün vəhdəti şəklində öz əksini tapır. Çox zaman bədii portret vasitələri ilə bunu müəyyən edirlər. Əsərdəki surətlərin ictimai səciyyəsi, həmçinin hansı təbəqəyə sahib olması, hansı təbəqədən olması da məsələ bədii portret vasitəsilə ortaya çıxır. Yüksək intellekti, füsunkar nəsri, əlçatmaz rəzqi ilə Ənvər Məmmədxanlı geniş oxucu kütləsinin idealıdır. Onun yaradıcılığı, bədii dilin rəvanlığı, obrazlığı xüsusi yer tutur. Ənvər Məmmədxanlı əsərləri adətən ilk cümləsindən gözəl poetik obrazlılığı, zəngin ahəngdarlığı ilə oxucuları valeh edir. Və bununla deyə bilərik ki, Ənvər Məmmədxanlı nəslinin özünə məxsus təsvir və təhkiyə orijinallığı var. Və Babək romanda bu cəhətdən səciyyəvidir. Romanda ümumiyyətlə yazıcının azadlıq ideyaları öz əksini tapır və Vaqif Yusifi də bununla bağlı fikir irəli sürmüşdü. Bildirirdi ki, Ənvər Məmmədxanlı lüzumsuz məlumat fürüşlüyə ehtiyac duymurdu. Burada hər şey tam olaraq səliqəli bir şəkildə öz əksini tapıbdı. Yazıcı ömrünün son 20 ilini Babək üzərində işləmişdi. Bununla bağlı onun yaradıcılığına müraciət etdiyimiz zaman görürük ki, ilk öncə 1974-cü ildə Babək ssenarisini yazmış, daha sonra 1975-ci ildə Xürrəmlərin Ağ Şahini adlı üç hissəli dramını bizə təqdim etmişdi və daha sonra isə 20 il ərzində işlədiyi və qazandığı məlumatlar əsasında Babək romanının tərtibinə başlamışdı. Ruhiyyə Məmmədli də şair təbiətli yazıcı adlı metodik məktubunda Ənvər Məmmədxanın da Babəki marağının səbəblərini araşdırmaya çalışmışdı və o da burada əlbəttə ki, azadlıq məsələsini irəli sürmüşdü. Babək romanlı yazıcının qəfil vəfatı ilə əlaqədar olaraq yarımçıq qaldı və sadəcə birinci hissəsi tam olaraq tərtib edildi, ikinci hissə isə əlimizdə yoxdur. Bununla bağlı xalq yazıcısı Anar müəyyən işlər görmüşdü və Babək ssenarisini romanın ikinci hissəsinə daxil edərək romanı çapa hazırlayıb çapdan çıxartmışdı. Və xalq yazıcısı Anarın özü də romanda Ənvər Məmmədxanlının daha doğrusu İslam dininin nə qədər yaxından bilməyindən bəhs edirdi və romanda da həmçinin bunu özünün Ənvər Məmmədxanın əks etdirdiyini deyir. Xalq şairi Sabir Rüstəmxanlı isə Ədəbiyyat qəzetində yazırdı ki, həmin Ənvər Məmmədxanlının romanını hazırladığı dövrdən bəhs edir. Bildirir ki, ovqatının yaxşı vaxtlarının birində Babək romanının üstündə işlədiyini demişdi, çox qısa, adi bir şey haqqında danışırmış kimi. Amma sonralar romanın birinci hissəsi nəşr olunanda öz ədəbi fəlsəfi çəkisinə görə nadir bir nümunə olduğu anlaşılır və təəssüf hissi ilə Sabir Rüstəmxanlı bildirir ki, həmin bu romanda yarıda qalmışdır roman. Əgər tam olaraq hazırlansaydı, ədəbiyyatımız üçün və ədəbi nəsrimiz üçün böyük bir nümunə ola bilərdi. Lakin bununla belə Babək nəsrimizin şah əsərlərindən biridir. Romanda istifadə olan obrazlar isə yalnız əlbəttə ki, mahir bir qələmin məhsulu ola bilərdi. Obrazların nitqləri onların mənsub olduqları təbəqə ilə vəhdət təşkil edir və həmin hər bir obrazda öz mürəkkəbliyi ilə, dərinliyi ilə təsəvvürlərdə ecazkar lövhələr çəkir.
Onların fəaliyyətləri, reaksiyaları insanlara heyrətə gətirir və əlbəttə Babək romanının əsas şəxsiyyəti, əsas obrazı da Babəkin özüdür ki, romanda Babək sondan əvvələ qədər təkamül xətti üzərində qurulur. Və bundan başqa bilinməliyik ki, Babək özü romanın əvvəllərində suallara cavab axtaran bir şəxsiyyət rolunda çıxış edir. Müəyyən insanlarla qarşılaşır və bununla da xarakteri formalaşır. Bədii portretdən danışarkən ilk öncə təbii ki də Babəkdən danışmaq lazım gəlir və Babəklə bağlı bunu bildirmək lazımdır ki, Babəkin özü bir çox obrazlarla qarşılıqlı əlaqədə verilir. Məsələn, qocanın burada göstərə bilərik, mağarada Babəkin qarşılaşdığı qocadan misal olaraq verə bilərik ki, həmin qoca tərk dünyaydı, yəni onu dünya maraqlandırmırdı, yalnızca Tanrıya qovuşmaq sövdası ilə yaşayırdı həmin qoca və bununla da biz onun tanrısıyla tanış oluruq. Beləliklə, onun tanrısının digər bütün dinlərin, təriqətlərin və məzhəblərin qüdrətli uca tanrısından fərqli olaraq zəif və məzlum olaraq görürük. Əlbəttə, bu Babəki heyrətləndirmişdi. Daha sonra Yaqub İsmayılovun özü də müdrik qocanı yüksək qiymətləndirir və bunu əsaslandırmaq üçün bir faktın yetərli olduğunu dilə gətirirdi. Romanda təsvir olunan bütün bu hadisələr dediyimiz kimi Babəkin xarakterini formalaşdırır. Babək obrazının xarici görünüşü cəngavər bir igid kimi göstərilir. Cavidanla qarşılaşana qədər o təlatümlər keçirir. Ərəb dünyasının Azərbaycana əl uzatdığı bir dövrdə bəziləri gələcəyə qorxu ilə baxarkən, digərləri məzlumcasına baş əyməkdədir. Babəyin anası Barmida da vahiməli yuxularla sarsılır və ən böyük oğlunu Cavidanla göndərməsi də məhz əslində bu yuxularla bağlı idi. Romanda obrazlar və hadisələr birbaşa Babəklə əlaqələndirilir. Hadisələr Babəkin Hürrəmi olaraq formalaşmasında həlledici rol oynayır. Bununla yanaşı biz deməli Ərəblərin işğalı dönemində yalnızca onlarla mübarizə aparanları deyil, həmçinin onların yanında olanları da görürük. Məsələn, Cavidanın Kəndxudaya söylədiyi sözlər o dövrdə Ərəblərə qarşı baş əyən insanların əsl simasını bizə açırdı və daxili aləmlərindən də bizə xəbər verirdi. Bununla yanaşı bildirə bilərik ki, romanda həssaslıqla təsvir edilmiş obrazlar içərisində xüsusi yerə malik olanlar xəlifələr və hökmdarlardır. Xəlifələrlə bağlı müəyyən zaman çərçivəsində axan romanda ilk öncə biz xəlifə Məmnunla tanış oluruq, daha sonra isə xəlifə Möhtəsim obrazıyla tanış oluruq. Burada romanda Məmnunla bağlı müəyyən fikirlər bildirilir, onun ziyalı olduğu, şahmatla məşğul olduğu və s. Bununla bağlı biz fikirlərlə qarşılaşırıq və beləliklə onun bədii portreti bizim qarşımıza aydın şəkildə çıxır. Bununla yanaşı deməliyik ki, əsərdə göstərilir ki, Möhtəsim surəti isə qardaşından fərqli olaraq daha sonradan taxta çıxmış xəlifə olmuşdur və biraz az təsvir edilmişdir. Qana susamışlığı orada açıq-aşkar şəkildə bildirilir Möhtəsimin. Məmnunun şeytani planlar arasında gizlənilən həmlələrini biz Möhtəsimdə görmürük. Möhtəsimlə bağlı diqqəti çəkən əsas hadisə isə Babəkin edam hadisəsidir. Və Möhtəsimin cəlladdan belə deyim, cəlladdan həmin o edam vaxtı xahiş etdiyi Əbu Sərraya fəryadını isə Babəkdən eşitmirik. Yəni buna Möhtəsim nail ola bilmir. Dəhşətli edamından qabaq Babək xəlifə Möhtəsimə də meydan oxumuşdu hətta. Edamın sonunda planları ortaya çıxan afişinin fəryadı isə xəlifə Möhtəsim tərəfindən Əbu Sərraya fəryadına bənzəlidir və bununla da xəlifələrin portreti ilə biz o dövrün hökmdarlarının xarakteri ilə tanış olmuş oluruq. Romanda yalnızca xəlifələr deyil, dediyim ki, hökmdarlarla da qarşılaşırıq. Bu, deməli, Babəki xristianlığa yönləndirməyə çalışan imperator Feofilin obrazıdır ki, hər bir hökmdar Babəkdən öz məqsədləri üçün istifadə etməyə çalışır. Heç bir azadlıq quşunu əlləri arasında tutmağı bacarmır, qəfəsə həbs edə bilmir. Əslində, müəllif Barsis obrazından istifadə edərək hər hansı bir hökmdarla dostluq edən şəxsin aqibətinə toxunur və aqibəti Babəkin də bu yolu tutsaydı başına gələ biləcəklərdən xəbər verir. Romanda Babək bu məsələyə hətta münasibətini kəllə və dimlədən misal çəkərək bildirirdi. Barsisin elindən, obasından uzaq düşmüş bir obrazdır Barsis və bunun səbəbi bizdə maraqlı gözlənilir. Əsərin birinci hissəsində sonunda yazıcı səbəbi izah edir. Bununla da Barsisin kədərli həyatı və intiqam alovunun səbəbi də aydınlaşdırılmış olur. Müəyyən müddət sonra Barsis obrazı Xürrəmlərə ətrafına toplanmış bir igid olaraq verilir, yəni bədii portreti bu şəkildə təsvir edilir və Hürrəmlərin əsas məqsədini isə Latin unudur, səhvə yol verir. Biz bu əsərin əvvəlindən, biz onu, yəni Barsis obrazını əsərin əvvəlindən tanıyırıq.
İlk önce onu bu kadar derinden tanımamız garip ve gelse de müellifin mükemmel hamlesiyle esas məqsəd ortaya çıkar. Barsis Babək'in yanlışa düşmüş ve hükümdarların vədlərinə inanmış formasıdır. Beləliklə, oxucuda Babək'in qərarlarıyla bağlı heç bir suala, şübhəyə, bəlgəyə yer qalmır. Əsərdə təsvir edilən şair Rəbil ve Qul Vadilla da öz hekayelerle maraq doğurur. Qul Vadilla bildiğimiz gibi quldur. Buna göre de bədii portretini təsəvvür etmək o kadar da çətin değil. Yalnızca onun sarışın bir oğlan olduğu portretin harici görünüşünde verilir. Bununla yanaşı Vadilla'nın qul olduğu ve azadlığın arkasından getdiyi aydınlaştırılır. Hatta azadlığı için 200 dirhəmi toplayıp demeli ağasına vermek istediği gösterilir. Burada şair obrazlarının yaratılmasında da xüsusi həmlələr var. Şair Rəbil veya Əbütamam obrazlarının yaratılmasında biz o dövrdə şairlerin hökümdarları məth etməsindən ve bununla da elde ettiği kazançlarla tanış oluruq. Bununla yanaşı son olarak deyə bilərəm ki, əsərdə diqqəti cəlb edən bir obraz da afişindir. Onun xarici və daxili uyğunluq yaratmır digər obrazlara nisbətən. Bu isə portretdə qarşı təəssüratlara yol açır. Afişinin zahirən özünün müsəlman kimi aparması, İslamın buyruqlarına əməl etməsi, lakin bunları yalnızca bir məqsəd üçün istifadə etməsi bizim nəzərimizə çarpır. Yəni, əslində afişinin əsas məqsədi Böyük Turan, İran dövlətini yaratmaq idi. Bununla da hətta Babəkdən də yardım istəyir. Onu da öz tərəfinə çəkməyə çalışır. Lakin Babək bunu qəbul etmir. Nəticə itibarilə vəhşicəsinə şaqqalanan Babəkin mənəvi cəhətdən daha da ucaldılır. Bununla yanaşı Afşin obrazı Babək'de həyat və mübarizə yolunda həsr edilmiş başqa əsərlərdəki Afşindən xeyli fərqlənir. Belə ki, Cəfər Cabbarlı və Bəxtiyar Vahabzadə yaradıcılığında qeyd şərtsiz olaraq İslam dinini qəbul edən Afşin bu romanda yalnızca zahirən özünü belə göstərir. Ənvər Məmmədxanlı insanların daxili psixoloji dünyasına bələd olan bir sənətkar kimi bu romanda da orijinal xarakterlər, maraqlı obrazlar silsiləsi yaratmışdır. Onun əsərləri mənəvi psixoloji təhlillərlə zəngindir. Təşəkkür edirəm. Size teşekkür ederiz. Güzel təqdimatınız için de teşekkür ederiz. Sağ Buyurun. olun. Demek ben bu program üzere olanları bitirdik. Şimdi bu sonradan katılan programa sonradan elave edilen var mı bir kez? Yok. Böyle çıktı ki yok. Demek bununla da biz onda bizim bu oturumumuzu, sesyamızı birinci merhalesini bitirmiş sayılırız. İkinci merhalemiz sual cevap yani müzakere merhalesidir. Kimin qeydləri varsa, sualı varsa veya təklifi varsa, tövsiyesi varsa buyurabilir. Səslərinizin açılmasını istərdim. Sual var mı? Benim bir sualım var onda Arzu Hanım size. Bu benim Evet. yadımda biraz neçə il bundan qabaqların söhbətləriydi. Babək milli qəhrəmanımızdır mı? Belə bir sual altında biraz müzakirələr getdi, tartışmalar dediyimiz getdi. Senin fikrincə Babək günümüzdə 21. əsrdə biz onu yani milli qəhrəman olaraq qəbul edə bilirik mi? Ne deyirsən? Babek harici işgalçılara karşı Yani mübariz aparıp o Azerbaycan. müzakirelere baktın mı, hiç gördün mü gazetelerde? Bəli, diqqət edirdim onlara. Lakin mənim romanım sırf Ənvər Məmmədxanlığın Babək romanı, yəni mənim mövzum Evet, Ənvər evet. Məmmədxanlığın Babək romanı olduğu üçün mən artıq o romandakı Babək obrazına diqqət verirəm. Və əlbəttə ki, real həyatda mənə görə təbii ki də milli qəhrəmandır Babək. Neye göre? Çünki xarici işğalçılara qarşı mübarizə aparıbdı Azərbaycanın birliyi üçün. Ben de siz düşünen kimi düşünürüm. En birincisi Azerbaycan. En Bəli. birincisi torpaq. En birincisi vətən. Ondan Bəli. sonra başka şeyler gelebilir. Buna göre biz Digər. Babək'i her zaman milli kahraman olarak da kabul edeceğiz. Böyle de devam edeceğiz. Sağ olun. Teşekkür ederim. Başka Buyurun. sual var mı? Hiç. Olar, Şehdi Sen, O buyur Sabah, buyur.
Benim sualım yoxdur, amma mən bugünkü panelin, bugünkü müzakirələrin yekununda əlbəttə ki, Azərbaycan üçün, bizim milli dövlətçiliyimiz üçün və hər birimiz üçün önəmli sayılan 2023-cü ildə həm milli lider Heydər Əliyevin 100-cü il dönümündə, eyni zamanda Türkiyə Cumhuriyyətinin 100-cü ilində düzənlədiyiniz bu mötəbər konfransda əməyi keçən, zəhməti keçən hər kəsə təşəkkür edirəm. Ella da xanım buradadır. Ona təşəkkür edirəm və çox böyük məmnuniyyət hissi keçirirəm ki, bugünkü konfransda sizinlə birlikdə, bugünkü simpoziumda sizinlə birlikdə yer aldım və bu maraqlı və dəyərli məruzələri birgə dinləmək yəni ki, imkanımız oldu. Əfsuslar olsun ki, əyani iştirak edə bilməsək də, amma hər halda sizinlə fikir mübadiləsi aparmaq və bugünkü simpoziumun gedişatında iştirak etmək şansımız oldu. Təşəkkürümü bildirirəm bir daha birinizə. Sizin söyledikleriniz, yani duygularınız, düşüncelerinizi biz hamımız böyle paylaşırız. Hamımızın yüreğimizden geçen duygulardı. Çok sağ olun, teşekkür ediyorum. Sağ olun. Sualınız yoktursa, yani müzakereni de bitirmiş sayılırız. Böyle netice olarak bu oturumda, yani bu sesyada önemli mevzularda muhazireler dinledik. Elbette konferansımızın ünlü mevzusundan yola çıkarak milli önderimizin içtimai siyasi faaliyetinin gerekli yönlerini ahat etmiş olduk. Bunun yanında multidisipliner mevzularda da önemli çıkışlar oldu. Mevzu dairesi bakımından gördüğümüz gibi burada en çok Azerbaycan'la ilgili olmakla habire Türkiye, Kırgızistan, Gürcistan bağlantılı bildirileri de memnuniyetle dinledik. Oturumumuzun katılımcılarına bak, burada ben listede görüyorum. Azade Guliyeva, Naiba Şemsiyeva, Pervane, Arzu Yusifova, Seba Hanım Namazova, Gulina Eşindulova, Nuriye ve başkalarının isimlerini görüyorum. Şu an halihazırda buraya Yasemin Özen, halihazırda bu sesyede iştirak edenler arasında. Hamınıza teşekkür ederek toplantımızı durdurmak istiyorum. Simpozyum düzenleyicilerine de minnettarım. Bir sonraki seferlerde bir arada olmak ümidiyle elbette yüz yüze dediğimiz, yani dediğimiz bu görüşmelerle ümidiyle de sizin hepinize sağ ol diyerek oturumu kapatmak istiyorum. Çok sağ olun, teşekkürler. Bir sonraki seferler bir arada olmak ümidiyle. Sağ olun. Biz teşekkür ederiz. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olsun. Bizim yöneticilerden kim var bunu kapatmak? Kapatacak, narahat olmayın. Ha. Ben de size teşekkürümü bildiririm. Sabırdan bütün iştirakçıları dinlediniz. Moderatora hususi teşekkür bildiririm. Çok sağ olun, var olun. Teşekkür ederim. Gelecek konferanslarda görüşmek üzere. İnşallah, inşallah. Valla bu işlerin hepsinin başında siz durursunuz. Böyle özel mevzuları da tapmağına, özel bu işleri de görmeyene teşekkür ederim yazın. Teşekkür ediniz. Biz Çok size çok sağ olun. teşekkür ederiz. Bütün iştirakçılara Benim teşekkürümü tanıdıklarım siz, İlkin Hoca, bu demek o Evcer'in yöneticileri, hanımıza bir daha teşekkür ederiz. Bizim iştirakçılara özel teşekkürlerimiz var. İnşallah görüşürüz. Sağ olun. Çok sağ olun. Ela da hocam teşekkür ederiz. Sağ Şöyle olun. teşekkür Sağ olun. ederiz. İyi Uğurlar günler. olsun. Çok sağ olun. Tamam, ben ayrılırım.